Cavid bayramlı özünü kim nə hesab eləyir? Mən influencerəm, insanlara influens edirəm. 10 milyon, 11 milyon. <laughs> 11 milyon, milyon artıq qurbandır, sevgiyə qurban evet. vermək lazımdır, yoxsa yox. Əgər lazımdırsa, nəyi qurban vermək olar? Heç belə bir şey yoxdur. Sadəcə o Cavid belə oturub, belə baxır kamera, elə baxır kamera, belə baxır kamera. 1000 nəfər bunu paylaşır. Ya 1000 nəfər bir-birinə göndərib, harasa. Deyim Cavid, xahiş edirəm bir də məni başa sal. Səncə bu 1000 nəfər sənin burdakı, burada oturdun şəkli kimə göndərir? Niyə göndərir? Bizim ölkələrimizdə <laughs> dedikodu, danışma, bunlar hə. hamı axı çox şeydir, engageddir. Kəsib qoyacaqlar. Hər bloqer bir bir-birinə oxşuyur. Ştamplı üzləri, etdikləri, çəkdikləri və s. Ayıb olsun. Ay, ay, Azərbaycan kişisinə yaraşmayan bir hə. şeydir. Şəxsi həyat ümumi bloqumda tabu bir məsələdir. Bu haqqda heç, heç bir şey danışmıram. Ölümdirəm. Kimisə çox sevmisən, dəyər vermisən, bu insan xəyanət edib, etibarını sındırıb çıxıb getdi. Belə bir anlar olub. Yəni bu haqqda çoxlu illər olur, ona görə soruşuram. Mənə görə yox, yox bir insandır da, belə deyim. Bu mövzunu mövzu ilə davam eləmək istəyirəm. Qarşılıqlı sevgi olubmu? Bu indi bacım vəhatam haqqında verdiyim məlumatdı. Mənim üçün belə bir stressdi da, böyük bir şey idi ki, mən bundan keçdim və buna haqqında danışa bildim. Salam əziz izləyicilər tələsmə. Tanımadığın bir üzü görüb videonu bağlayıb və, və ya başqa videoya keçid eləmək lazım deyil. Bu günləri Sən Kimsən layihəsinin yeni qonağı Cavid Bayramlını kim olduğunu dəvət eləyirəm birgə araşdıraq. Cavid salam. Salam. Hoş gördük. Çox sağ olun dəvətiniz üçün. Cavid, sən və ya siz sən olar. Sən olsun. Bəli, bəli. Sən olanda daha səmimi olur. Daha rahat olur. Hə, özü də biz bir-birimizi tanıyırıq, ə, bir birilə yaxındı ki, kolleqaqay. Birindən çox. Bir çox ha, bəli, bəli. O qədər vaxt gedir də <laughs> istə. Cavid, mən səni təqdim eləmək istəmirəm. Mən istirəm qonaqlar özlərini təqdim eləsin. Çünki ə, çox insan həddindən artıq təvəzzükar zə olur istəmirdi. Yox, siz məni təqdim eləyin deyə. A, amma sən kimsən verilişin əsaslı leitmotivi ondan ibarətdir ki, biz tanıdığımız insanları da onlar özlərinin kim olduğunu bizə açıqlas, nə fikirləşdiklərini bizə ə, açıqlayıb desinlər. Cavid Bayramlı özünü kim nə hesab eləyir? Cavid Bayramlı ilk öncə özünü Yaxşı dost hesab eləyir. Yaxşı insan hesab eləyir. Bular əsas məqamdır. Bunlara toxunmaq istəyirəm. Çünki mənim ətrafımda olan insanlar, dostlarım, tanışlarım məndən uzun müddətdir bir yolu gedirlər və düşünürəm, əgər bu uzun müddətli bir evdə olmasaydıq, yaxşı insan və yaxşı yaxşı dost deyə status ala bilməzdim. Sonraam Cavit çox məsləhətli bir insandır. Hı -hı. Vaxtında hər yerə gəlir. Təəssüf ki, bizim sənlə mənim olduğum sahədə, bloqer sahəsində bu, böyük bir problemdir. Çox mahədiər hər zaman, hər zaman deməzdim amma çox vaxta, əksəriyyət vaxta gecikirlər. Məsuliyyətli insanam, həm işimdə, həm şəxs həyatımda, həm də ailə həyatımda və influencerəm. Influenceram, <laughs> influenceram bloqer deməzdim çünki bloqerlənin influencerin fərqli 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 üsullarıdır və vainer də deyirəm. Mən influencerəm, insanlara influens edirəm və insanları Hansı bir məsələlərdə yardımcı oluram, kömək oluram, dəstək verirəm, başa salıram Hı -hı. və ə, bu yolla da yolumu davam etmək istəyirəm. Cavid bir də brand manager. Bəli. Brand manager-sə, ona da ə, mənə çox maraqlı olur insanların məsəli və bu məsləyi necə seçdiklər. İndi onun haqqında da danışacaq. Elə mən elə gəlir ki, tamaşaçılara da o bu çox maraqlı olacaq. Çox maraqlı işin var. Çox maraqlı işim var. Mən bir bunu qeyd eləmək istəyirəm ki, uzun zaman mən bloqer olmamışam. Hər zaman 3 il 4 ilə yaxındır ki, bu işlə məşğul məşğulam. Ondan qabaq çox başqa bir həyatım var idi. Sıradan biri korporativ dünyada işləyən bir insan idim və bütün bu yeni yeni məsləkləri, influencer, bloqerlik, nə bilim İctimai xadimlər, onları yaxından kəşf etmək çox maraqlıdır mənimə. Ona görə başqaları üçün də kəşf etmək istəyirəm. Məsələn, fashion industriyadan da çox uzaqdaydım. Brand manager nədir? İstəyirsən icazə verirsənsə birinci biraz ondan əlbəttə, əlbəttə, brand danışaq. Manager brand manager nə məsləhətdir? Brand manager mənim sahəm parfumeriya və kosmetikadır və bu dünyada özümü 10 il bundan qabaq kəşf etmişəm. Bu da çox bir ə maraqlı bir ümumiyyətlə niyə bura gəldim çox maraqlı bir hekayə idi. Əskerlikdən yenə qayıtmışdım və düşünürdüm ki, yəqin ki əskerlikdən sonra 1 ay, 2 ay özü yay vaxtı heç nə eləməyəcəm, istirahət filan oyanbım. 14 günün dən sonra başa düşdüm ki, mənlik deyil, çünki hər zaman işləyən adam, nəsə iş görən adam üçün bu bir çətin büdcədir. Universitet vaxtı işləmişəm deyə ə, bir evdə dayanmaq mümkün değildi. Mənim özümü istəyirəm yəqin izleyicilərin də bu sualı yarandı. Sən həm universitetə getmisən, sonra universitetdən sonra, eee, askər getmisən. Sonra ondan sonra danış. Sonra ondan sonra bu, bu sahəyə girişimdən danışuram. Deməli, dostum, dostumun qohumu ə, böyük bir şəbəkə var, orada çalışırdı və onlara da təzə işçilər nabora gedirdi və mən də mən də digil gedib yoxlayaq o oq qarqaz gedirdim brand menecer vəzi vəzifəsinə. Mən isə gedirdim nə alınar alınardı. Getdim orda elə oldu ki, onu işə götürmədilər, məni işə götürdülər və mən başladım məsləhçi kimi start verdim bu sahədə. Dövləydən sonra böyük bir şirkət var, sən yaxşı tanıyansan, Amerikada yaşamısan, Estelador Corporation. Onlar Rus filialını burda açırdılar və yeni bir mağaza açılırdı və Estela şirkətinin mənə dəvət gəldi ki, bəs biz səni istəyirik öz şirkətimizə intervyuya dəvət edirik getdim elə oldu ki mənə təklif olunan vəzifə ə, corner manager-gedir mm -hmm. belədəytdə bir brandin menecerəm mm -hmm. və orada da həm də vizajist olmaq lazımdı. Mən <laughs> də onun üçün mənim üçün biraz belə vizajist nə mən əlimdə heç vaxt fər fırça tutmayan insan hansı vizajist? Mən başa düşdüm ki sən Photoshop-da işləyirəm, o vaxt işləyirdim Illustrator-da filan, bəzi proqramlarda işləyirdim. Bu sən də alınacaqdır. Amma kompüter tamamilə fərqli bir şeydir, kompüter dizayını. İnsan zəhmində nəsə çəkməyəcək, tamamilə fərqlidir. Ə Roba Rasul, ham, Matülə, hamımız onu yaxşı tanıyırıq. Elə o mənə ə, axşam vaxtı zəng vurdu ki, belə bir aqressiv deməyimə belə bir tona. Gəl, bu sənin sahəndir, sən burada bacaracaqsan, eləyəcəksən, bir əsəsmə qışqırdı elədi. Mən də fərhəlandı. Məncə motivasiyadır, motivasiya hə. Motivasiya elədir və mən də razılaşdım. Elə oldu ki, Stella Adler şirkətində 5 il işlədim. 5 il müddətində işlədim və orada vəzifə dəyişiklikləri oldu. Məndə artma getdim. Və bir müddətdən sonra hər işin son olduğu kimi Stella Adler şirkətinin filialı Azərbaycana bağlantısı oldu. Onda artıq mənə e, Emporiumdan təklif gəlmişdi, iş təklifi. Mən bir dəfə imtina etmişdim, çünki öz direktorum məni buraxmır dedi ki, Hı -hı. iki dünya bir ola, səni heç va bi buraxan deyiləm. Amma artıq 6 e, 6 aydan sonra, yəni də bir 8 aydan sonra vəziyyət elə yerə gəldi çıxdı ki, filial bağlanmalı idi. Və onda ikinci dəfə mənə təklif gələndə, mən direktoruma müraciət edirəm. Direktorum dedi ki, "Bəs indi sən buraxa bilərəm." Hə də elə elə olsun ki, mən də rahat oğum ki, səni yaxşı xara buraxmışam, yaxşı yerə buraxmışam. Sən də belə boş qalmayacaqsən. Başladım Emporiumda işləməyə. Total olaraq Emporiumda 9-cu il işləyirəm. Yəni həm o plaşatkada və həm Sintex şirkətinin tərkibində, Hı -hı. Emporium şirkətinin tərkibində və onda brand manager vəzifəsinə keçdim. İşim çox maraqlıdır, işimi çox sevirəm, dəhşət dərəcədə. Çoxlı insanlar mən münasibətə oluram, çoxlu insanları tanıyıram. Hər gün fərqli-fərqli fikirlər, fərqli-fərqli kolleksiyalar gəlir mağazaya, təzə məhsullar gəlir. Bunlarla tanış olursan, ə, işçiləri bunlarla tanış edirsən, treyninglər keçirilir. Çox maraqlı bir sahədir. Hər gün eyni şey eləmirsən. O ə, monotonluq yoxdur. <laughs> qoşma gəlmə məantonluq həyatı e eyni şey, eyni şey, eyni şey olanda orda isə həv zaman dəyişikliklər var. Səhətlər olur, iş səhətlər, orada da gedirsən, partnyorlarınla görüş, nə bilim partilər filan. Çox maraqlı bir sahədir. Ha. İşimi çox sevirəm. Amma ekstravert bir insan olmalıdı mən elə gəlir ki, bu işdə işləmək olmalıdır, amma mən özümdə onu dəyişmişəm. Dəyişmiş. Çünki introvert idim dəhşətli dərəcədə. Amma Artıq sosiallaşandan sonra başa düşdüm ki, introvertlik bir yerə gətirib çıxartmayacaq. E, Çünki təhlükə yaxşı bir şeydir, amma insanı çox vaxt ə, hansı bir qaranlıq bir yerə sala bilər və ondan sən çıxmaq çətin olur. E. Ona görə düzdür özümlə özümə həmişə vaxt ayırıram, bu mütləqdir. Tək qalmaq o pis bir şey deyil. İnsanlar ona qorxmalı deyil. Tənhalıq gözəl bir şeydir. Ə, analiz etməyə, araşdırmağa, nə isə fəlsəfə edirsən, nə isə düzəldəsən, nə isə dəyişə bilərsən, o baxımdan ə, yaxşı bir şeydir. Amma ə, insanlarla münasibətdə ekstravert olmaq səni daha çox uğura gətirib çıxardı belə. Razıyam. Əlbəttə. Ə Javid, adətən indi biz yaşadığımız ölkədə, kiçik bir ölkədir, ekonomikası kiçikdir. Bizə belə hansısa ürəyindən gələn, sevgin olan, marağın olan işin dalıcıcə getmək, peşənin dalıcıcə getmək hər insana nəsib olur. Soruşmaq istirdim, bax bu sənin indi işlədiyin məsləkdə sən həm hər zaman özünü burada görürdün, yoxsa belə söhbətdən elə alınır ki, hər şey slučajna belə deyim, ümumiyyətlə 1-ci çıxlında da işləyəndən mən satışda olmuşam, sellist olmuşam. E, Hələ Azərbaycanda da işimin bir vəzifəsi də elə 1 deməzdim. 80% demək olar satış satışdan ibarətdir. Ona görə belə də elə işləvələ gətirdi ki, mən təzədən satışa qayıtmalı idim. Çünki məni tanıyanlar tanıyır ki, mən bir şeyi insana ə təqdimatları elə satmağı çox yaxşı bacarıram. Yəni insanda birincisi yalan danışmıram, hətta bloqumda da belə hansısa bir reklam filan təklifi gələndə də bu yaxında da olmuşdu. Mənə dedilər ki, müəyyən bir məbləğə əsə müəyyən bir məhsula göndər, onun səhifənizdə paylaşın dedim, elə şey yoxdur. Çünki təzə başlayan da bloğu həm bundan keçir. Tanınmaq üçün sən bəzi şeylərə razı olursan bartala eşləməyə ya da harada getməyə bəymədin belə bir yerə sadəcə o aore düşəsən, networking eləmə. O aore düşəsən deyə həm ilə connection-də olasan deyə amma mən tez başa düşdüm ki, bunu elə etmək lazım deyil. Əslində bir reklamdan sonra mənim başa düşdüm, çünki insanlar mənə yazdı ki, bəsiz biz sizə hörmət edirik, sizin fikrinizə də hörmət edirik, amma reklam elədiyiniz məhsul, şirkət o deyil. Mən başa düşdüm ki, insanları aldatmaq olmaz. Yəni əlbəttə ki, pul həyatımıza hər şey yox, amma çox şey deməkdir, amma yenə də bəzi şeylə pulla satmaq olmaz. Şəxsən mən düşünürəm ki, imicləirlən bir şey onu pulla dəyişmək lazım deyil. Əlbəttə. Ona görə ə, yenə də bu satış yəqin bloqumda da bir şey eləmə, bir şeyi təqdim etmək, bir bir şeyi insanlara göstərmək mənə çox yaxşı alınır deyə elə hər şeylə O, satış sferasının ə, ətrafında fırlanır, fırlanır. mən də. Amma universitetdə məsələin nə idi? Oxuduğun? Ə, İqtisad yaxınır, <laughs> bir, münasibətlər. Münasibətlər. Ki, hə, beynəxaq iqtisadi mühasibətdir. Beynəxaq iqtisadi. Mənim nəsə yaxındır. İqtisadiyyata yaxındır. İqtisadi mühasibətdir. Bütün o klik connection hər yerdə stelsəm əslə. Bağ olur. Hə. Bağlar var, bəli blog haqqında danışaq biraz. Özünü blogger adlandırmırsan, influencer adlandırırsan. Sən çox maraqlı bloqun var. Dünə oturub düzcəldə çoxdan tanıyara. Bilirəm ki, çox uğurlu bir bloqu var. Təşəkkür. Çoxlu baxışlar, paylaşımlar falan. Dünənləri amma baxırdım ki, hazır sualları hazırlaya hazırlaya daha diqqətlə izləyirdim və başa düşürəm, reel'lar elədir ki, reel'lar maraqlı olur və onu insanlar bir-birinlə paylaşır, özü də yumoristik olanları. Baxıram, görürəm Cavidin şəkilləri, özü də fotodump. Fotodump nə deməkdir? Yəni oturub steymka eləmirsən, necə deyirlər, e, telefonunda olan hardasa ordasa burada olan şəkillərin və qoyursan bir neçə dənə. Yəni onlar o qədər də estetik, gözəl, e, üzərində çox vaxt e, sərf olmamış bir şeylər. Bir, şey bir, şey. bir də görəmə bu fotodan. Üstü belə bir şeylər yoxdur. Yanında nə bahalı brend əşyalar var, nə unboxing var, nə unpacking, heç belə bir şey yoxdur. Sadəcə o Cavid belə oturub, belə baxır kamera, elə baxır kamera, belə baxır kamera. Min nəfər bunu paylaşır. <laughs> yəni min nəfər bir-birinə göndərib, harasa. Deyim Cavid, xahiş edirəm bir də məni başa sal. Səncə bu min nəfər sənin Burdakı burada oturduğun şəkli kimə göndərir? Niyə göndərir? Bu çox mənim üçün bir fenomen. Yox, belə bir maraqlı bir psixoloji və ya sosioloji bir sənin izləyin. Nə üçün 1000, 1500, 800 dəfə hansı bir şəkilni kiməsə göndərir, paylaşır? Səncə? Məncə insanlar ümumiyyətlə nə isə də müzakirə etməyi çox sevirlər və Hı -hı. o göndərilən şəkillər Çoxsu xaricidə olur da deyək, məsəl üçün restoranlar olur, ya da hansısa bir küçələr olur, ya da hansı bir ordan pozoda dem deyim dəyənmişəm, ya da nəsə belə bir detalı götürmüşəm. Düşünürəm insanlar vərəqlə ilə vərəqlər tam ki 15 postluq bir, 15 şəkilli postu, fotodumpu və 15-indən hər insan toplamda deyək də onun bir 10 dənə adam gö göndərsə artıq toplamda gəlir o rəqəmə çıxır ki, 1 milyon adam 700 adam 1 bir milyonə göndərir və bizim insan bizim ölkələrimizdə <laughs> dedikodu, danışma, hə. dedik. bunda hamı axı çox şeydir, engageddi buna, çox belə hamı maraqlıdır. Maraq. Kim nə geyindi, kim harda gəzdi, görsən bunda pul hardadır. E, getdi haralara çıxdı. Məna hə, idi. Ona görə geyimə kibət time qibət, olur. Kibət hə? hə, mütləqdir. Ona görə mən düşünürəm ki, göndərilən göndərilmələr mənim səhifəmdə çoxdur. Amma belə bir çox bloqerlərdən mən fikir verirəm ki, göndərilmələr. Məsəl üçün bu yaxında bir bloqer paylaşmışdı. Ona bir istiotdu bir mövzusu var idi ki, bəs bu qız bu pulu hardan qazanır bu qız? İ, e, prosto sadəcə durur makiyajlə ilə kamera danışır onu bir-birinə yalan olmasa 20 minə yaxın adam bir-birinə göndərir. Bir yerli bloqer idi. Bir yerli bloqer idi. Çünki orada geybət var, orada hamıya artıq bu mövzu açılıb, kimsə bir-birinə göndərir. Görsən, bax yalan danışır. Bu yenə də yalan danışır. Kimsə deyirsən, mən sənə deyirdim axı bu bu yolla pul qazanılır ya da o <laughs> yolla. Ona görə cəmiatı maraqlıdır. Okay. İman hardan, mən bədbəxardan şəkilimi qoydum. Heç kim like <laughs> Nə, ki, bir dənə like də. Nəyinki bir-birinə paylaşılma, like də olmur. Bildim, bundan sonra gıbət eləmək lazımdır. İzləyicini gıbət eləmək üçün mövzu vermək lazımdır həmişə. Onda səhifənin statistikası. Ümumiyyətlə bizdə əgər yevli bloqerlərə baxsaq, bəzi səhifələr niyə populyarlaşdı? Deyim, indi populyar deyil, amma populyarlaşdı. Çünki ə, onlarda qibət eləməyə nəsin mövzularıdır. Ya evlənməkdir, aha, ya ayrılmaqdır, mm -hmm. ya da kimsənə dav eləməkdir. Mm -hmm. Yəni əgər Azərbaycanda səhifən 800 min, 1 milyon, 600 min olmağını istəyirsənsə, yeni başlayan bloqerlərə üzümün tutub deyirəm, yox, əlbəttə ki, bu zarafatdı, heç vaheylə şey eləməyin və səhifənizi özünüzü ona görə tanıtmayın. Amma təəssüflər olsun ki, Ə, Azərbaycanda çoxlu böyük səhiflər onun üzərinə qurulub. Hı -hı. Bu yaxşı bir şey deyil, amma bu reallıqdır. Yaxşı bir ə, şey, toxundun. Ə, sənin bloqun organik olaraq böyüyür. Düzdür? Sən onu oturub hansı bir strategiya və ya bunu-buca üreleyecəm, kontent menecmenti belə olacaq, bir ay qabaq hansı kurslara gedim, bir ay qabaq ə, öncədən yazım, nə rolliklər Ələ eləmirsə mən elə gəlin ki, sırf bir elə bil hobi kimi işlədirsən. Ümumiyyətlə mənim blog influence jurnalistikada deyim, də o qədər də deyilm, heç kimə heç kimin şnə qarışmayım. Amma kimin Escavetdən sonramdır? Dəqiq 2015 olar yəqin ki, sayt açmışdım. Məsəl üçün, müsahibələr götürürəm bir Aa, çox adamlarla. Bəli, 2 dənə kitab yazmışam. Yəni nə danışırsan? A, qonaqlarımın <laughs> gələni hamısı kitab yazır. 2 <laughs> dənə kitab. Düzdür, heç vaxt çap edə bilməmişəm, amma yazmışam. Bunu orda da olsa qoyalım. Bəli, bəli. Amma e, saram bloqu e, Facebook olanda Facebook-da daha çox aktivliyi eləyirdim. Onda bir ara çox dəbi idi, dəhşətli dərəcədə restoran açan kim ham təkü düşür restoran. Aha. Onda heç kim başa düşmürdü ki, ödənişlə getməy məsələsi var. Hə. Ham özünü sadəcə populyar və eləmək istəyirdi. E, i̇ndi də çox insan başa düşmür ki, hə. ödənişlə getmək lazımdır restoran açılışına. Bəli, o amma... ümiyyətlə başqa mövzudur. Ona toxunmaq istəyirəm, Hı. o haqqda danışaq. Hə, Facebookda onda da məndə gətirdiyim onda təzədirsə kino teatrı açılmışdı, movie filmlərin premyeraları filanda. Onda ba onda, o vaxtı. Sonra Instagram açıldı. Instagram açıldı. Mən də de deyə bilərəm ki, özüm haqqında ki, Instagram-a mənim girişim biraz ə, çox gec oldu. Biraz yox, çox gec oldu. Hı -hı. Çünki mən şəkillərlə başlamışdım və şəkilləri ə, xüsusi fon verməyə, işıq redaktəsi filan oyan buyan. Amma bu insanlara hansı müddətdən sonra artıq maraqlı gəlmədi. Hı -hı. Səhifə bağlandı. Mən başladım, ancaq səhətdən səhətə səhifəmi açmağa. Onu... O yeni səhifə açdın, yoxsa? Yox, elə, yox, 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 necə o vaxtdan açmışam, sadəcə səhifənin adını dəyişmişəm. İndi Hı -hı. Cavid bayramına gedir. Onda üç yaddına dəlinəcəydi. Nəsə Cavid bayramı da indi. Eee, səhətdən səhətə səhifə açıbıdım. Və kimin indi 24-də idi? 23, 22-də kirdi bloqumun Avqust ayında 2 oldu, 2 ilə oldu. Və Türkiyədə dostum nə istirahət eləyəndə, Türkiyədə də Instagram maşallah full işləyir axı bizim fərqli olaraq. <laughs> bütün ə, instrumentləri istifadə edə bilirsən. Mahnalar, effektlər filan hər bir şey. Onda 2 dənə video çəkdim. Onda da yenə səhifəmi açmışdım. Gördüm ki, o cəmaatı maraqlıdı. <laughs> o birinci videom yığmışdı 2200 baxış. Mən deyirdim, oy, 2200 <gülüyor> <gülüyor> baxış nə demə idi axı mənim üçün. Və Oradan qayıdandan sonra və həm də ə, işimlə bağlı 2018-ci il ildən bura qədər saysız hesabсыз bloggerlə işləmişəm. Blogger, influencer, media, Hı -hı. eventlər, tədbirlər çox olub və mən də ümumi etibinsəm ki, hamından nəsi götürürəm. Huqubka kimi, hamda nəsi. Başladım olar ora baxmağa, bura baxmağa, Fikr Rəşidin bir ara ki, mən səhifə məçsam nə edə bilərəm ki, hamı kimi olmasın. Yəni kütlə mənfəətəməniə yə gəlsin. Mm -hmm. Düzdür, dairə qollu haqqında danışanda bu risk idi. Çünki o vaxtı çox adam bu vaxtda aşırdı, mm -hmm. amma mənim ə, udmağım nəyə görə oldu, qabağa getməyim nəyə görə oldu ki, mən bu işin içindeyim mm -hmm. və mən biri var, sənə bir məhsul göndərilər. Deyirlər, xanım, bu su haqqında danış və sənə brief mm -hmm. verirlər ki, bə belə belə biləsən, onu bir tərəfi danışırsan. Mm -hmm. Biri var, sən Onu dərsində dəyənmədin bu işin içindəsən və hansı ingredient necə işləyir, hansı bir dəri xüsusiyyətinə çatmaq üçün sən nə eləməlisən, sən bunu içəridən və dərindən bilirsən. Hı -hı. Mən başlanğıcda bu haqqdan danışdım, gördüm ki, cəmiyatı maraqıldı bu. Və əlbəttə ki, məni həmin dediyim işlətdiyim bloqerlərindən bir çoxsu məni dəstək oldu bu yolda. Hı -hı. Kimsə də yazığı özüm xahiş elədim məndən, kimsə özü eləyib də ki, mən demədən. Ümumiyyətlə ə, yazıb kimsəndən xahiş eləmə, mən pis baxmıram. Burda heç bir gəbahətli şey yoxdur. Hamı bir-birini dəstəkləyir. Gəl ki bizim 80%, faiz, 90% bloqerlər təəccüblü baxdılar. Hə. Yəni mən bunu başlayanda da görmüşdüm. Hə. Yəni biri var göndərən kimsənin də Reels-i bunu paylaşır. Əlbəttə problemdir. Tap səhifəsini paylaşdılar. Bir-birinə yazırsan iki gün oxumadı. 3-cü gün. Hə, hə, paylaşaram. 4 gün keçdi paylaşım. Bir də məcbur yazsın ki, zəhmət olmus bu. A, hə, hə, işlərim var idi, indi paylaşaram. Yəni bu proseslərdən keçmişəm və bir bloqer adını çəkməyəcəm. O vaxt mənimə yaxşı bir söz dedi ki, o mənim səhifəmi paylaşmadı. Yazdı ki, elə ə, elə postlar və viruslar paylaş ki, bir müddət sonra özün istəsən paylaşma. Aha. O məni dayandırdı. Mən dedim ki, düz deyir. Yəni bəlkə kimsə də bu incidə bilərdi o adamla davaya girib, sözləşə bilərdi filan. Mən oyunu çox normal qəbul edirəm. Başım dur ki, bu insan dediyində doğru söz var. Və mən həqiqətən elə başladım işləməyə ki, trend onda onda başlayan trendlərə fikir verməyə. -hə. Çox adam deyir ki, ay hamımız bir-birimizi kopyaləyirsiz. Ya oturub qabaqcadan deməmişdim ki, blogger olacağam. Baxırdım kim necə aparır səhifəsini, hansı səfdi, hansı crinjdi, bunu eləməli lazımdır. Sən hiss elirsən də kim oynayır nə yəhsə. Və o zamanlar, o zamanlar mənə elə gəlirdi ki, ya yəni mən heç bir treyning keçməmişəm, istəmirdim də. Çünki bilirəm ki, sən hansısa bir bloqer treyninginə getdin. İngilislərin sözü var cookie cutter deməli e, peçenye eləmək üçün formalar olur. Sən hansı bir treyningə girdinsə, forma kimi bax belə dilimli e, kəsik qoyacaqlar. Hər bloqer bir-birinə oxşuyur. Ştampli üzləri, etdikləri, çəkdikləri və sair. Mən bilirdim ki, nəsə özünki eləmək istəyirəm və o zaman mən trendlərə çox pis baxırdım. E, görürdüm ki, ay Allah, bu nə meymunluqdur cəmaət eləyir. Biri çıxıb bunu eləyir, o 100 nəfər də eyni şeyi eləyir. Hardadadır orijinallıq, hardadadır ustalıq, məharət? bəla belə fikirləşirdim və özüm eləmirdim. İndi də trendləri çox eləmirəm. Sonra bir 2 il üstündən keçdi. Biz gördük ki, Instagram əgər bunu ə, polisi kimi, ə, bir ə, politikası kimi, siyasəti kimi yiritmirdirsə, indi açıq sözlə deyirlər ki, biz bunu yeridirik. Sən orada özündən çıx, nə bilim, dombala ağaş, orijinal nə istəyirsə elə, trenddəilsə biz onu göstərməyəcəyik heç kimə. Ona görə ə, mən ə, yenidən sözü sənə verirəm ki, sən o zaman ə, deyirdin ki, trendləri artıq başa düşdün ki, trendlər ilə çəkmək lazımdır. Bəli, başa düşdüm. Ki, ümumiyyətlə TikTok sosial şəbəkəsi ən əsərində qurulub. Bir dənə insan çıxır, hansı mahnı altında rəqs edir və milyondan-a insan onu təkrarlayır. Yəni indi kimsə gəlib deməyik ki, sən ondan bunla təkrarləsən, bu çox gülməli bir şeydir. Yəni başa düşürsən ki, bu insanın Ümiyyətlə sosial ə, dünyadan xəbəri xəbəri yoxdur. Yoxdur. Yani xəbərim yoxdur. <laughs> necə? Məndə xəbərim yox idi. Necə işləyir bu bu şey? Bir yəni düz hər şeyə organik bir baxış nöqtəsindən olmalıdır. Bir şeyi kimsənə günahlandırmaqdansa, araşdırın bu necə işləyir, sonra. Okay, onu da deyim. İndi yolda gələndə götürüb bir mən sonuncu postun altına yazdım. Dodaqların silikondur. Hə, Yoxlayıram indi. Nə ümumiyyətlə birinci bu adama demək istəyirəm ki, get araşdır, oxu elə dodağa silikon vurulmur. Yəni bu 8 il bundan qabaq yaxsaydın deyərdim ki, sənin məlumatın yoxdur. İndi hamı bunu elətdirir, hamının hər şeydən xəbəri var. Kimsənin üstünə düşmək istəyirsə bunu fakklaşdırın. Yəni əgər mən də sənə cavab versəm, ümumiyyətlə özüm üçün son 6 ayda istəyə seçmişəm ki, neqativ şeylə ümumiyyətlə cavab vermirəm. Düzdür. Onları sadəcə silirəm. Çünki onların səviyyəsinə düşmək lazımdelsən yazacaqsan, gözləyəcəksən, yalnız əsəbin gedəcək. Əlbəttan. O oynasan bəlkə oturub divanında gülürkə. Ha ha ha. Buna əsəbləşdirdim. Hə. Necə bunu şeyələdim? Sən amma əsəbini itirsən və vaxtını itirsən. Niyə öz enerjini ilkən belə ona xərcləyəsən? Amma həvdlən olur adam bax deməyə istəyir ki, get birinci araşdır. Sən əgər mən sənə başlasam o polemika rus söz var. Əgər Hı -hı. o sözləşmə başlasa sən onsuz mənə uzalacaqsan çünki mənim araştırmam bu sahədə hər bir sahədə yox amma çox bir sahələrdə çoxdur və əgər mən sənin üstünə düşmək istəsəm hansı bir məsələdir mən o məsələni araşdıracam sonra gələcəm sənin üstünə edəyəmiş ki bax burada belədir burada belədir boş-boşuna bu şərh yazım deyə ya da kimsənə incidim deyə ya da kimsəyə də biraz pis səsləncəm deyə mənim sözoxum deyə eləməyin bunu Eləmin, yəni hər insanın birincisi hissləri var. Kimsə nəsə xətirə deyə bilər. Bəlkə sən onda elə travmanı oyadacaqsan ki, o insan gəbə özünü nə istəyə bilər. Yəni düzdür, bəlkə bu kimsə üçün bu anda gülməli gələr və Cavid dərin getdi, amma elə hadisələr də çox vaxt olur, yaşanır. Eş, sən elə bilirsən, onlar maraqlandırır ki, mən yazdığım şərh kimisə ansa bir problem yaradacaq. Yox, onlar yazırlar. Hə, də zəhərimi buraxdım. Gelin bir stəkan çayımı içim, mən rahatlaşdım. Bu gün ərimün uşağını üstə quşqırmadım. Bu bir sinusdan quşqırdım. Üsödü. Əsas bu zəhər məndən çıxdı. Elə işləmir də. Biraz e, necə deyim? İnsanlar biraz aydınlaşmalıdır artıq bu zarafat eləyir hərdən ki, onlarda başqa cürədir. Biz niyə beləyik? Biz də indi gəl, hər özlərimdə işləsə vəlla. Biz də bu şeydən çıxarıq, bu müddətdən çıxarıb başqa bir yerə gəlib gəlib çatarıq. Amma mən çox ümid, uzun müddət lazımdır bunun üçün. Xeyir haqqında danışdıq. Sən mə başa sala bilməyəni görüm. Cavansan. Və o qədər gələn xeyir olur. O qədər də yoxdur səndə xeyir, amma dediyin ki, mən neqativ şərhlər, yəni yazılmış, soxulmuş iynələr və bunlarla necə başa gedirsən? Eee Mənim izləyicilərim, kütlə olaraq ümumiyyətlə çox xoşbəxt bir blogerəm ki, mənim izləyicilərimdən xeyir gəlmir. İnsanlar mənə nə istə məsləhət vermək istəsə və yaxud nə istə səhv eləmişəm onu deməyisə, həmişə mənə CMD yazırlar ki, Cavid bəy, gülməli, gülməli deməzdim, amma həmişə Cavid bəy deyə müraciət edir. Cavid bəy, bəs bu belə deyil, belədir, belədir. O ki, gəb düşürsən FIP-ə, kəşfətə, bildiyimiz kəşfətə, onda sürmə, şükür aparıda çıxır gedir. Eee, insana dediyim kimi, hейt elə bir şeydir ki, sən başa düşünsən ki, bu problem səndə deyil, yazan insandadır. Və əgər insan sənə bu öz hейt abu havasını üstünə tökürsə, sənə deməli səni də aparıb o öz o ə, yamasına salmaq istəyir. Mm -hmm. Uçurumdan aparmaq istəyir sənin. Dədim ki, son 6 aydır sadəcə silməy. Heç nə cavab vermirəm, heç nə. Çoxlu şeylər yazırlar. Bir ümumiyyətlə qabaq başlayanda götürüldüm. Elə adamlar bunların nömrələrimi də vermişəm ki, nömrəmi götür. Gəl üzbəz görümsən, mən bundan e, görüşüb həll edə biləcəksən. Əlbəttə keçiyim ki, içinə yazmırdı, heç kimlə zəng vurmurdu, heç kimlə danışmırdı. Amma ondan sonra başa düşdüm ki, bu məni enerjimə aparır, enerjim sərf eləyir, vaxtım Hı. gedir. Fikirləşirsən, eləyirsən, deyirsən. İndi kimsə yazır, yazdı. Elə bir heç görməmişəm öz beynimi elə funksionallaşdırıram ki, elə belə bu bu hadisə mütləq məndən baş verməyib. Sildim, ondan da si, beynimdə silindi getdi. HT hey, o, o problem insandadır. OK, HT anladım. Bəs e, al, belə başa düşürəm ki, e, blok sənin gəlir mənbəyin deyil. Əsas, Əsas gəlir, gəlir mənbəyin, mənbəyin deyil. deyil. Hansısı bəs nə qədər deyərdin faiz, neçə faiz e, aylıq və ya illik e, qazancını? ə çox az bir çox az 10% iç deməzdim. Hı -hı. Bəki də ondan da ondan azdır çünki ə özün bilirsən mən agentlikdəyəm və Azərbaycanda agentlikdə olmaq niyə istə bütün şirkətlər üçün böyük bir problemdir. Xarici bu tamamilə başqa cürdür. Influencer və blogerlə agentliklə işləmək daha rahatdır. Ə, yəni hər, həm maliyyə tərəfindən, həmi ə danışıqlar tərəfindən, amma Azərbaycan da elə deyil. Azərbaycan da hamı fikirləşir ki, əgər mən hansısa bir agentliyin tərkibindəsəm, deməli mən artıq pulu deməliyəm. Bu normal bir işdir. Hamının işi var. Hı -hı. Əgər ə, sən gəlib mənim hansısa bir servis mələd eləyirsənsə, sən ona pulu deməlisən. Və əgər bu insan da məni götürürsə agentliyinə, bu insan havaya yerə sən görüşməli deyil axı. Ə, və agentliklər arasında olan Azərbaycan münasibət bərbaddır. Bunu çox açıq da deyə bilərəm bu yaxında başıma bir hadisə gəlib. Bizim agentliyə yox, başqa bir şirkətə mənə təklif gəlib ki, müəyyən bir məhsulun dəyərində sənə səhifəndə olan qiymətlərin dəyərində sənə barterdə məhsul göndərməsi. Bu mənə uyğun gəldi və mən qəbul etdim. Gedim o okay, ki, gəlin işləyək. Agentlikdə olmağın bir tərəfli rahatlıqdır, bir tərəf rahatlıq deyil. Çünki həqiqətən düşünürsən ki, bək agentdə olmasaydım, gəlirim daha artıq olardı, reklamlarım daha artıq, artıq olardı. Bir tərəfdən düşünürsən ki, yox, agentdə olmaq daha rahatdır. Çünki sənin menecerin var və səni görür, sən bütün işlərini görür. görür sən brendlərlə münasibətdə olmursan, sən sadəcə elə ki bunu götür, belə-belə çək, belə-belə ilə paylaşdıqdı getdi. Qalan nə maliyyə məsələləridir, odur hamısı budur, hamısı həll olunur. Hı -hı. Oladır, sən onlarda iştirak edəmsən. Amma belə yerə gələndə görürsən ki, iki dənə agentlik bir-birindən müharibədədir və sən ona görə ortada bloggerə qalır. Bloggerə heç bir reklam gəlib çatmır. Ona görə əlbəttə ki, istərdim ki, reklamdan əm, öz bloqumdan da reklamlar olsun, daha gəlirəm çox olsun, əməkdaşlıqlar filan. Çünki kreativ insanam, ideyalarım boldur. Yəni kolablarla da həm görmək olur. Sənlə özümüz necə kolabla elədik. Sən hiç görüşmədən hər şey həll eləyirdi, çəkildi. İcə yalanım həqiqətən çoxdur. Amma gəl ki onu tək öz səhifəndə göstərə bilmirsən. Vaxtın çatmır ya da ideyən çatmır, amma reklam inteqrasiyaları o qədər var ki, ağlımdadır hansınki üzərində işləmələr. Gəl ki amma mənbələrə evet, görə bu mümkün deyil. Ona görə elə adlandıracağam, deyəcəyəm ki, e, blog influencing daha çox bir hobi kimi. Çünki ondan çox pul qazanmırsan, amma onu qeyd eləyim, qrafdan asan görsən görünsə də ə, bu həddindən artıq çox bir zaman tələb eləyir. Mən bloğu yaradanda ə, işdən çıxmışdım və uşaqlarım böyük idi. Zamanım var idi, əlimdə çoxlu zaman var idi. Mən parta-part -part olan bütün zamanımı sərf etmişdim bloqa və əlbəttə ki ondan addaça geri ə, geri dönüş görürdüm. Eee blok artırdı. Çünki mənim vaxtım var idi, ideyalar var idi, rolliklər çəkirdim. Sonra əlbəttə ki başqa işlərim başladı, başqa layihələr blokdan ayrı. İş ə, vaxt azaldı, o bloqa daha çox ə, vaxt yetirə bilmirsəm. Çox, həddindən artıq çox hər zaman həm ə, enerji tələb eləyir. Çünki sən bu enerjini translyasiya eləyirsən. Onu hiss eləyir sənin enerjin. Yəni yorğun olarkən hansı bir gülməli bir rolik, yumoristik rolçəkə bilməzsənsə, sən maşallah çox aktivsən, çox vaxt sərf eləyirsən. Ona əlbəttə heifs ki, ondan ə, maliyyə gəliri o qədər də çox deyil. Bu zamanda hər bir, bir uşaq kimi ona çoxlu ə, və ya bitki kimi ə, qayğı göstərirsən, o qədər vaxtını qoyursan, hər dəmə olur ki, ə, nəsə bu alqoritmlər dəyişdi, nəsə oldu, vaxtın olmadı, qoymadı, səhifə yatmağa, çökməyə başlayır. Ə, mən özümdən deyirəm, məsələn, 1-ci il, 2-ci il bu mənə çox pis təsir eləyirdi. Keyfim pozulurdu, ə, nəsə özümə qarşı çox ə, Tə, tələbkar olurdum, ə, tənqidə tuturdum özümü özümü. Artıq məsuliyyət, həddindən artıq məsuliyyət dey deyə bir şey var, ə, onu özünə qarşı ə, özün özünə tələb eləyirsən. Səndə belə ə, olur belə mamiyyətlər, amma tam açıq deyiləm. Yəni ə, ümumiyyətlə məndə üstün cəhət ondadır ki, bloqumun bir ə, sahəsi işimlə bağlı olduğuna görə Hı -hı. mən işdə dəymədən hansı bir kontent yarada bilirəm. Ah. Yəni bu story baxımından, hekayə baxımından işdə işte, təzə məhsullar Hı -hı. gəldi çəkdin, sən gündəlik hekayələrindən asıldı. Ya da nəsi tədbir oldu, sən gündəlik hekayən hazırladı. Belə idarə eləmək olur. Amma məndə də olur elə bir vaxtlar ki, birdən görsən heç nə eləməyə vaxt çatdırmırsan. Ümumiyyətlə də onda özümü bir ara özümü qınayırdım və yor, yorula yorula, yorğun, yorğun nəsi eləməyə çalışırdım. Çünki həqiqətən əgər sən Instagram-a daimi olaraq post paylaşırsan, əgər sən story paylaşırsansasa, sən geri dönüşü yaxşı alırsan. O ki 1-2 gün boş buraxdım, hər şey battı statistika baxdı. Və dəhşət oldu. Ona görə özüm bir hans setaplarda dəvildim ki, ayda cavab daha məsləhətli olar. Yorğunsan elə, yorğun gözlə hətta yata yata bir dənə görsən nə istə çəkdim. Sonra dedim ki, boş ver. Hı. Boş ver. O da nəyə gəldi? Çıxdı ki, mən bildim ki, mənim bloqum artıq çox möhkəmləşib. Kütləm var. Yəni bunu adi gedirsən, küçədə səni üzün sə, sənə salınmışma, sənin üzüvə gülürlər. Sən başa düşəndə ki, bu insan səni tanıyır. Hə. Ya da mağazada o qədər adamlar gəlir ki, Güneləsin Cavid və salam Necə Cavid və şəkil çəkir Cavid və bunu necə bilərsən? Bloqun möhkəmləndikdən sonra özümü biraz rahatlaşdırdım. Dədim ki, Cavid, eee, və mənə məsləhət gördülər ki, əgər bir şey eləmək istəmirsənsə birinci səfər istirahət el, ikinci səfər özünü məcbur eləmə və bu onda mən yadda saxlamam. Əgər mən bir gün heç nə paylaşmıram, çünki həvəsim yoxdur, ikinci bir mənim onu mütləq eləməliyəm ki, səhifə ölməsindən. Və ə, səhifəni artırmaq organik çox çətin bir məsələdir. Dəhşətli dərəcədə çətin bir məsələdir. Çünki sən elə şey çəkməlisən ki, məsəl üçün mənim bloqum xaricə çox möhkəm bir bloq olardı. Çünki mən ora həməyə maraqlı olan sahələrdən mən danışım. Amma Azərbaycanda səni cəmiət sənin ancaq güldürsünlər. Bunu başa düşə bilmirəm. Çünki Negativ çox də ətrafda və sən kimsənin də səhifəsinə girirsən ki, ancaq səni güldürsünlər. Hı. Çox dərin mənalı bir şey olması istəyirəm. Mən məsəl üçün bir nən hansı reels-i paylaşım, amma başlığı yazma ki, "A, bu nədir?" paylaşmışam, bu belə. Əslində bu o gülməli reels-də kimsəyə də nə isə öyrətmək mənasındadır. Yəni kimsəyə nə isə çatdırmaq istəyirəm, amma çətin olduğu üçün insanlar bunu başa düşmək istəmir. İnsanlar sadəcə üstünə yellər ki, bu nədir çəkmisən? Amma böyük səhifələr var bir qrup vainerlər hansı ki səhifələrinə girsən ekstra light səhifədir, çox yüngül səhifədir. Azərbaycan kütləsi üçün çox aydın olan bir real star idi, bir postlardı və əlbəttə ki, onların statistikası məndən qat-qat artıxdı, onların izləyiciləri məndən qat-qat artıxdı. Məsələn, Azərbaycanda hələ də başa düşə bilmirlər ki, kişi üzünə özünə niyə qulluq etməlidir. Hmm, bir az bundan danışaq. Hə, yəni niyə kişi özünə qulluq etməlidir? Bu, Bu normal bir şeydir həmə özünə yəni bəzi məsələlər var, onu açıq ardın danışa bilmirəm, amma e, gigi, gigiyena var da, yəni siz gigiyenaya -yə görə çox şey, yəni bəzi şeyləri verirsiniz gündəlik həyatınızda. Duş qəbul etməkdir, üz yumaqdır, diş fırçalamaqdır. Bu da gigiyenanın bir növüdür. Mənə yazırlar ki, siz ə, 32 yaşınız var, bəs bu gün səhər olacaq, necə belə görsəniz. Deyirəm, çünki 20 yaşının nəmləndirici kremidir. Siz, yəni o vaxt siz də buna normal baxsaydınız, başa düşsəydiniz ki, burada qəbahət bir şey yoxdur. Şişidiləsi, abardiləsi, ağardiləsi, başqa tərəfdən siz də belə görsən bilərdiniz. Amma indi siz öz Azərbaycan bloqerlər, xarici bloqerləri də görüb bunu özünüzə tətbiq etmək istəyirsiniz. Hı. Artıq gecik və fikirləşirsiniz ki bunu onda mən başlanıram deyirəm ki gedin get, get üz və botoks eləyin. A, botoksinədir. Botoks eləməy ola. 5 ildən sonra botoks edəcəksiniz və əminəm bundan. Hı -hı. Yəni necə 5 il bundan qabaq üz və krem vurmasam indi vurmaq lazım. 5 ildən sonra m potoksin vurmaq istəyirəm. Çünki insan olaraq əksəriyyətimiz hamımız cavan qalmaq istəyirik və yaxşı görünmək istəyirik. Bunun üçün də çox şey hazırlıq. Hər şey yox, çox şey hazırlıq. Ona görə kütləvi olaraq yox deyəndə de, amma belə bir təbəqə var ki, onlar istəmirlər. Bəli, yəni istəmirlər, da. yaxşı görsəməyisə. Daha çox ona deyirəm ki, elə bir təbəqə var ki, hansına bu o, hansılar üçün, kimlər üçün bu o qədər də vacib deyil. O hər şey olacaq. Amma sən dediyin ə, daha çox kütləyə aiddir. Elə çıxır ki, sən bu trendi görürsən, insanlar sənə yazır. Bəli, istir. bəli, əlbəttə, yəni görürəm ki, hələ məni izləməyən Bəylər belə, izləmirlər, amma mənə yazıb nəsə məsləhət soruşurlar. Hı. Gülməlidir də bu açıq. Yəni ya, yani, sizin sözü mən inana bilmirəm. Əgər yani, bu gülməlidir ama mənə izləmirlər, amma mən yazıb hansı bir məsləhət soruşurlar. Keçən dəfə canlı efirdə bir verilişə çıxmışdım. Orda da danışarımından qarşımda oturan bəy başa düşdü ki, bu boşa danışılan sözlər deyil. Yəni dediyim sözlərdə də doğru var və həqiqət var. Hı -hı. Sonram nömrəmi götürdü və məndən məsləhət istəməyə başladı ki, bunu necə eləyim? Bəs üzmüncəyəm, belə eləyim, elə eləyim, elə eləyim. Yəni bu onsuz da 5 ildən sonra, 5 ildən o tərəfə onsuz 5 ildən sonra bu camabuna gələcəyəm. Yəni əksərət Azərbaycan kişiləri özlərini baxmağa başlayacaqlar, kriminal də olacaqlar, üz dəyəcəklər, yəni gellərlə filanın buna gəlib çıxacaq. Sadəcə o ailələrdə də bu problem var da. Məsəl üçün evdə bir dənə ə, qız olur ə ana sə də təsdiq edir ki, nə bilim, bunu belə eləmə, bunu heləmə. Ya oğul ya qız başdırıb ki, ay, yox, belə elə qıraqdan kimsə gəlib səni deyir ki, bunu bilmə. Deyir ki, bu düz deyildi. Heç kim evdəkinin sözünə qulaq asmaq istəmir. İndi burada da eyni şeydir. Xarici də indi TikTok, həm də TikTok var, həm Instagram var, həm də bütün xarici bloqerləri izləyir. Necə geyinir, necə keçinir, necə golluq eləyir. Həminə görə həm başa düşür ki, bu normaldır. Amma içərdən adam danışdı, həm deyildi tamam. Üs ne qədəm olur. Ya bax onu da və onu ona toxunmaq istirdim ki, yəni o dediyim, dediyim ki, səni izləyən insanlar çox e, normal, pozitiv insanlardır. Amma kəşfədə düşəndə olur ki, e, yazırlar ki, bu nədir? E, kişiyə yaraşmaz, üzünə belə eləmə, bunu eləmə. Onlar onları heç nə başa salmıram. Başa salmır. Heç nə başa salmıram. Çünki e, o qədər olub ki, ümumiyyətlə həyatımda və praktikamdakı İnsanlar nəsə deyillər, mənə nəsə deyidilər ya da məni bəyənmədilər. Bu yaxında iş saatından qaydanda elə orada da xanımla <laughs> öldürməsəm yaşdı. Xanım oturmuşdu, mən deyildim ki, sən özünə çox razısan. Sən, deyir, mən gezerim, sən deyirəm, mən mağazaya gələcəyəm, səninlə salamlaşmırdın. Derəm, elə deyil, sən məndən salamlaşmırdın. Yox deyir, sən məndən salamlaşmısan, sən özünə razısan. Həmişə belədir. İnsanlar səni tanımır hı. və sənin haqqında hansı bir fikir formalaşdırmaq istəyirlər. Və sonram səni tanıyırlar. Ən sevdiyim bir hekayə var, qoyanda danışım. Deməli, bir dəfə bir xanım köhnə postlarım birinə nəslə mənə iynə, iynə vurucu bir söz yazmışdı. Mən də bu xanıma götürüb yazmışam çünki çox ümid edirəm. Çox ümid edirəm ki, xoşbəxtsiniz. Bir il keçib üstündən, bir post paylaşmışam xanımın postunun altına yazıb ki, cavab Bə sizin yazdığınız o söz mənim həyatımı dəyişdi. Aa. Məni düşündürməyə məcbur elədi ki, həqiqətən mən tanımadığım insan haqqında neqativ və tam bilmədim şeyni yazım ki. Mən bir kəlmə yazım ki, müdirəm xoşbəxtdir. Yəni xoşbəxt insan a priori də səni pis şey demir. Səni pis görmür, səni pis yazmır, sənin pis tərəflərini axtarmır. Səndə neqativ gözəllik görənin gözündədir. Yəni stəkanın yarısı doludur, yarısı boşdur. Yə. Bu baxanın gözündən asıldır. Hər şeydə də belədir. Əgər bir nəfər girib mən yazırsa, ay da nə gözəl. Bu özünə baxanlı kişidir, özünə baxır, qolluq elir, geyinir, keçinir. Kimsə də girib yazar ki, kişi düşmə. Ayıb, ayıb olsun. Ay, ay Azərbaycan kişisinə yaraşmayan bir Yə. şeydir. İnsanlar fərqli düşüncələrlə fərqlidir. Həminləri də sporlaşmağa nə həvəsin var, nə nəşin var. İlkin təsürat haqqında qeyd elədin ki, o xanım sənə demiş ki, özünü çox yuxarıdan aparsan falan. Doğrudan da sən o ilkin təsürat o bağışlayırsan. Mənə xoşum gəlir hardasa oturub hansı bir məkanda və kollektivdə insanlara baxıram, nəzarət eləyirəm ki, və mən bilirəm ki, öz belə təsürat bağışlayan insanlar adətən ya introvert olurlar. Hansına ki çətindir gəlib hamısı ilə salamlaşmaq, gülmək, necəsiz, buyurun, xoş gəlmis söhbəti kimi və ya çox həssas insanlar olurlar və bu onların müdafiə müdafiə taktikasıdır. Onun soruşmaq istədim, səndə bu nədir? Bu dediyin kimi introvertdən sonra dəyişdinizmi yoxsa Yaqın o onlandır ki mən öz ətrafıma yeni insanları buraxmağı sevmirəm. Bu da ondan irəli gəlir ki, dediyinizin kimi dostlarım, tanışlarım uzun müddətdir mənimlə bir evdədillər. Və hətta yaxın dostlarımla belə məni onları tanımaqlarını imkan yaratmağın 5-6, 15 il tanıyırıq bir-birimizi, amma 5-6 illərdir ki, onlar məni tanıyırlar Hı -hı. və içimi bilirlər. Amma buna baxmırıq ki, 10 ildə 10 ildən az müddət deyil də, yəni 10 ildə hansı bir yolu, bir yerdə getmişik. Buna baxmayaraq çox güman ki, ondan irəli gəlir ki, Yeni insanları həyatımda ə, qəbul etməyə hazır deyiləm. Həyatımda olan insanlar mənə yetənlidir. Mənim dostlarım mənə yetənlidir. Mənim ətrafım, tanışlarım mənə yetənlidir. Uzun müddətdirlər hamısı. Bəlkə belənləşmiş bağlar var aramızda. Ona görə yaxın ona görə ki, həm ona görə ki, insanlar məni yaxından tanımasınlar deyə məndə hələ bir təsirat yaradıram insanlardakı hmm. belə gəlsənəm özümən razıam. Heç ki mənə yaxınlaşmasın. Buş-buş yerinə heç kim mənə yaxınlaşıb heç kim məndən heç nə soruşmasın. Ya özün vaxtlar, gedib kiminəsa salam, can xanım. Mənə maraqlı olan insanlarla həmişə özüm birinci münasibət qururam. Bu məndə problem yaratmır. Qabaq problem yaradırdı. E, Dedim o introvertdir. Hmm. Introvertli qalıb gəlməyə gedir. Bu məndə problem yaradı. İndi əgər bir insan adi küçədə belə gedirsə və onun bəy xanın fərqləmir gönüş xoşuma gəlirsə, nə isə bir paltarı, aksessuarı filan yaxşı görsəniz bilirəm, mən bunu rahatlıqla o insana yaxınlaşıb deyə bilərəm. Və ə, ə, əgər Instagram-da da kimsə var ki, kimsənəndə yazanlar çoxdur əlbəttə ki, gündəlik bəki 300-400 nəfərin mesajına cavab verirəm. Amma insan özü mənə maraqlı gəlsin, mən onunla rahatlıqla münasibət qururam. Amma o okay, ki, qaraqdan kimsə gəlib məndən münasibət qurmaq istəsə, onda aha başlığı seçirəm. Seçim. Seçim istəyirəm, mən istəmirəm, istəyirəm, istəmirəm. Bir də sənin məsləhəndə, bizim məsləhəmizdə influencer falan, harasa çıxıb bloqer kütlə və olaraq hər zaman yeni insanlarla qarşılaşırsansa, onlar istər istəməsən həyatına girirlərsə, mənə çox çətini idi anlamaq hansı insanlar doğrudan da dostluq eləmək istəyirlər, sənlə yazışırlar, söhbət açırlar yoxsa onlar ə, hansısa ə, başqa bir xeyr güdürlər. Ə, mən bunu sonradan öyrəndim. Əvvəl bir 1 il, 1 il yarım elə bilirdim ki, doğrudan da bu gözəl insanlar məndən münasiyyətdədilər, məni dəvət eləyirlər, hansısa bir restoran açılışına və ya galleriyalarına və ya festivallarına falan. Yəni elə bilirdim ki, bu bundan. Sonra get-gedi başa düşdüm ki, hamı yox. Əlbəttə. Bəziləri hələ də maraq göstərir və mənə əsas odur ki, əgər sən bu bloqdan faydalanırsansə, sabah məndən xahiş eləyirsən ki, sizdə olan bir ə, mərasimi və ya nə isə reklam eləyim, paylaşım. Və o zaman sən mənə il boyu dəstək göstərməlisən. Sən mənim hansı bir e, pay, e, postlarımı paylaşmalısan? E, Transaksion olmasın. El, elə e, səslənməsin ki, işte, sən mənə mən sənə o cür deyə. Yəni ümumi olaraq bir-birimizə e, hansısa bir e, dəstəy dəstək və ya hörmət e, kimi olmən. Onu anlamırdım, indi anlayıram. Daha necə dilə təcrübəli olmuşam. Səndə necə? Sən öncədən bunu bilirdin. öncədən bilirdin. Ümumiyyətlə insanlar ə, nə nə də olmasa, ə, nə qədər insan yaxın olmasa da qohum, dostanış fərqi yoxdur. Hər hamı, hər kəs, hər individ ilk öncə özünü düşünür. Bu bizim tenkamızda var və necəki Yəni hər kinki bir də analar bunu eləmirlər. Çünki ana instinkti ilə bir şey var və əgər sənin uşağın hansı bir bəlağa düşsə, ana özünü qabağa atır. Qalan hər kəs həyatda balalar belə anaya qarşı elə deyillər. Həmin ancaq özünü düşünür. Və mənimlə qurulan münasibətlərin bir çoxusu mən əlbəttə ki, bilirəm nəyə görə qurulur. qurulur hə? Çünki mənim işlədiyim yer ölkə bizneslərindən ən mühüm yerlərdən biridir. Zə orda olmaq, iştirak etmək çox adam istəyir. Mən bunu çox yaxşıanlıram. Mən anlayıram. ona görə də soruşdum. Yəni səndən tanış olan insan birbaşa da Cavidlə dostluq eləmək istəyir, yoxsa Cavid onu hansısa bir tədbirə çağırsın deyə dostdur? Mən bunu çox yaxşı anlıyıram. Hətta elə insanlar da var ki, bunu gizlətmirlər. Bunu açıq-aydın deyirlər ki, "Ay mən niyə tədbirdə yox idim? Ay mən niyə burada yox idim?" Üzümə sual vermək istəyirəm ki, Tə özüm özüm də o adama sual verirəm ki, bəs mənə lazım olanda sən harda idin? Ya elə olmur axı o. Yəni əgər sən mənim sən dediyin kimi vux, heç postlarıma dəstək olmursan, sən paylaşmırsan, sən yazmırsan, eləmirsən, amma ortadan çıxırsan mənə follow atırsan və ondan da gözləyirsən ki, nəsə qarşılıqlı olsun. Elə elə işləmir axı. Birincisi ora bu mövzunu dəfələrlə səhifəmdə də danışmışam. Ora dəvət olunanlar insanları tək mən seçmirəm. Elə bir şey deyiləm, bir şey yoxdur. Bəli, mən orada hansı bir vəzifədə oturmuşam, işləyirəm, amma məndən yüksək vəzifədə olan insanlar da var. Hamımızı toplam götürə qarağa qoysaq, brend var. Əgər brend birini bəyənmədsə, iki dünya bir olsa, bunu da o istəməyəcək. Mən nə qədər özümü kəsim doğram deyim ki, ay, yaxşı insandır deyəcəm, mən istəmirəm sü. Söhbət tamamlandı. Bitdi. Və əlbəttə ki, mən başa düşürəm ki, bir çox qurulan hal-hazırda tanışlıqlar hə. mənim işlədiyim yerə görədir. Yəni bu reallıqdır. Bəlkə hə sən ondan çoxdan getdin, ə, hamısı. Elə də olacaq, 100% bu nəminə mən bir rəfiqəm var idi. Biz bir evdə işləyirdik. Ona həmişə deyirdim ki, sabah mən burdan çıxıb keçsəm ya sən çıxıb keçsən, biz sənin münasibətimiz kəsiləcək, mümkün olan bir şeydir. Nədən? Sən mənim ömürlü dostumsan, biz belə, biz elə dedim gözlə işdən çıxdı getdi münasibət kəsildi. Bu elə işdir. Bu yəni heç kim bu, heç kim bu xətrinə dəyməsin. Bu bu normal deyil əlbəttə ki, amma dünya belə qurulub da. Yəni bunu artıq dəyişə bilmirsən. İnsanlar səndən ni niyə deyirlər ki, insanlar sən həyatımıza gəlib gedirlər. Kimsə gəldik, ki, hər şeyin başlanğıcı var, hər şeyin sonu var. Son. Bu insan sənin həyatına bir müddətə görə gəlir, sonra bir müddət sonra çıxıb gedir. Yəni ən sonunda hər şey yəni sonluq hər şeydə var. 90 il biyevdə olsa belə sonluq var. Yəni siz yenə də ayrılırsınız. Yəni indi başqa mövzulara toxunmaq istəmirəm, din mövzularına filan, amma yəni sonluq hər yerdə var. Ona görə e, mən çox yaxşı başa düşürəm ki, o insanların üzünə vurmuram, bildirmirəm, eləmirəm, amma e, əlbəttə ki, başa düşürəm ki, nə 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 əgər davam elirsə, davam edirəm, hə? çünki heç kimdən məndə bir mərtəbə qabaq bir xüsusiyyət var idi. Kimsəndə məndə follow atırdı tanımış insanlara dedi bloqlar influencer falan mən də ona atırdım. Səhifəsini bəyəndim, ondan sonra m adamı silirdim. Silirdim sonra mə adam mən silib idi, sonra tədbirlərdə görüşürdü, bir-birimizə baxmırdı üzümüzə eləmirdi. O anda mənim bir dostum dedi ki, elə şey eləmə. Neyr eləyirsən? Əgər bəymirsən, prosta at onu səssizə. Storylər postlarsan qabağa çıxmasın, amma şey eləmə. Dünya balacadır, dünya fırlanan dönən yumurudur. Hər yerdə qarşılaşacağıq. Sənə nə lazımdır ki, boş-boşuna özündən kimsən də bir düşmən yetişdirəsən. Çünki bəlkə kiməsə də unfollow eləmək çox ciddi bir şeydir. Bəlkə kimsə üçün çox ciddi bir şeydir. Düz düzə bax sən bunu deyirsən ay Allah nə unfollow var var ətrafımızda. Yox yox. Bu kimçə kimi unfollow elədi? Və biz bu yaxında demiş yayımlanən bir tədbirdə oturmuşduq. Bir xanım var idi orada, orada oturmuşdu. Eee mən də oturmuşdum bir jurnalistinlə söhbət eləyirdik. O gəldi oturdu nə hiss oyan buyan. Mən o adamı unfollow eləmişdim. Bu qeyd etdik əsas oldu ki mənə yox Bu jurnalist SSR kimi anfollow eləyirsən. Mən bilirdim axı söz kimi eşitdirilər. Yəni nəyə görə eşitdirilər bu? Amma dostumun sözünə qulaq asdım, indi follow eləyirəm. Bəyənmirəm. Sə belə sadəcə səssiz ataram ki, o insanların maraqsız mən... postları mənim qabağıma Qa. çıxmasın. Mən eləmirəm. Maraqsızdırsa, dəstək yoxdursa, mən bir insanla bir il ərzində bir-birimizlə heç nə ə, ünsiyyətdə olmamışıqsa, nəsə mən onu anfollow eləyirəm bilə-bilə. Çünki mənası yoxdur və bu çox əddən artıq uşaq davranışıdır. Hmm, Amma yenə yəni, başa düşürəm, mənim mənim yerim başqadır, sənin sən başqa məsələdəsən və s. PR biraz səndə fəaldir. Fəaldir. Sən o gələ hər hamıyla əlaqədə əlaqələrinizi saxlamaq lazımsan. Mən lazım deildim. Ona görə I have election. Ya <laughs> yes, looks buna eləməyə, istəmədiyim insanı anfallə eləməyə var. O o çətindir, başa düşürəm. Amma bizdə də dəstək pro dəstək problemi çox ciddidir. Yəni həqiqətən bizim, yenə deyirəm, bizim əksəriyyət media insanlar, influencerlar, bloqerlər dəhşətli dərəcədə, yəni paxıllıyəm də, elə başqa söz uydurmaq istəmirəm. Paxıllıq Nə bilməyim, yazmayıb birindən xahiş eləməyənə qədər o insan səni heç nələyəndir. Ya da ki, yeni gələndə dəstəkləyirlər səni kiçik olanda, sonra görəndə ki sən biraz böyüyürsən, səhifən böyüyürsən, onlara birbaşa da rəqabət göstərə bilirsənsə, o zaman bütün paylaşımlar falan dayanır, o da olur. Normal bir şeydir. Normal bir şeydir. Mən elə yəni. bilirəm ki, indi fikirləşirəm ki, bəlkə də elə bu yaxşıdır. Yəni bu bucır junglidə olmaq, cəngəllikdə o səni daha rəqabətli eləyir, daha ə, bərkidir. Oke, deyəsən bizim bu bloqer söhbətimiz cəmaatı xoşlayar, o qədər də maraq maraqlı deyil. Gəl onlara maraqlı olan mövzulardan danışaq. Ə, şəxsi həyatın haqqında ə, az böl bölüşmürsən demək olar ki, ə, özün haqqında. Sən də mənim kimi tək özünü göstərirsən. Bilmirəm ailədə kim var ə hər dandıca biraz danış bizə xahiş eləyirəm şəxsi həyat ümumi bloqumda tabu bir məsələdir bu haqqda heç, heç bir şey danışmıram elə gətirib ki dostlarım da olar göstərməyin istəmlər yəni bəzələri var vəsfə dəyişdirirlər dövlətçilərində işləyirlər olanlar var bəzələri var sadəcə media insanlarıdır pay istəmlər paylaşım mən də hər kəsin fikrinə əlbəttə ki hörmətlə yanaşıram əgər heç kim özünü bir bloqda göstərməzsən, mən bunu göstərmirəm. Mən sənin bloquna baxanda deyirəm, "A, mən bloqum da qırağdan belə görsənərdi. Cavid təkdir. Başqa heç kim yoxdur." Ona görə. Bloqerlərdən başqa. Sonra deyirəm, "A, məni də baxanda qırağdan insanlar elə fikirləşir, çünki nə uşaqlar istəmirlər, nə heç kim istəmir, nə ailə üzvləri, nə dostlar paylaşım üçün." Burada sadəcə olaraq ə, belə bir paralel ə, apardım ki, "A, də ordan da sən ailəni göstərməyəndə insan məncə Cavid niyə belə təkdir?" Cavid niyə? Eee, yaxın qohumlarımdan danışsaq, anam var. Onu, onu bir dəfə blokda göstərmişəm, hansı bir reklam inteqrasiyasındadır. Və ondan sonra heç bir dəsən, heç bir storydə filan bu haqqda danışmamışam və göstərməmişəm. Ə bacım var. Mm. Təsir el olsun ki, orada bəzi məqamları var və biz uzun müddət artıq danışmırıq. Ha. Bəli, ata missə yoxdur. Nu no. Mənə görə yox, yox bir insandır da, belə deyim. Zaman, vaxt ilə çox yaxın münasibətlərimiz olub, atam da vəsif adamı olub, həyatdadır. Bəli, həyatdadır, amma onun ilə yaxındı ki, heç bir xəbər etər yoxdur deyə. Mən də bu münasibətləri təzədən qaldırıb və nə səhv də təzədən bərpa eləmək istəmirəm, çünki baş verənlər baş verib, çoxlu ağır məsələlər olub, çoxlu ə yaralar olub, sağalmayan yaralar qalib. Ona görə bunu təzədən Feniks kimi geri qaytarmaq deyə bir fikrim yoxdur ki, deyim ki, xoşbəxt bir sonluqla qutarsın olsun. Bu mənim şəxsi qərarımdır. Ə, heç kim qıraxdan mənə demir, bunu beləlməsin, bunu beləlməsin. Ümumiyyətlə uzun illərdir həyatı verim qanun qərarları öz şəxsi istəklərimdir. Çünki mən hamıya bunu deyirəm, tanıdığım tanıdığı insanların hamısına deyirəm ki, ə kainatın mərkəzi sizsiniz. Qalan hər şey sizin ətrafınızda fırlanmalıdır. Yəni elə həyatınızı qurun ki, hər şey sizin üçün rahat olsun, sizə uyğun olsun, sizə yaxşı olsun. Əlbəttə ki, digərlərini tapdala maraq. Bu çox vacib bir məsələdir. Yəni mən bu gün ayağımı bu stolusuna qoyub oturacağamsa, məni rahatdır, digərlərinə rahat olacaq. Heç bir şey deyim yoxdur. Amma maksimal əgər sən əgər bu stolusuna qoyub oturmaq istəsən, sən sadəcə durub gedə bilərsən, evində otura bilərsən. Bu sənin üçün rahatdır, ətraf üçün də rahatdır. Amma sən yenə də özünə özünün privatləşdirirsən. Yenə də o məqamlar dedik, bu qərarlar mənim qərarımdır. Ata ilə danışmamaq, bacımla danışmaq bu mənim qərarlarımdır. Anamla münasibətim çox həyaladır. Yaşlı yaşayır, işləyir, öz həyatını yaşayır. Ki, sən yəni, onu ayrı yaşayırsan. Bəli, bəli, biz ayrı yaşayırıq. Anam ayrı yaşayır, mən ayrı yaşayıram. Mənim şəxsi həyatımda nə baş verir, hətta anam da bilmir. Yəni əgər anam bilmirsə Boloq məlumatını evet. yəçirəm. Ona görə bu artı danışıram. Buna görə də çox suallar yaranır, fərqli-fərqli suallar yaranır, amma bunlara cavab vermirəm. Kim kim mənə başlayır DM-də, şərhdə, fərqlərin rəylərində, postların altında sual verməyən ki kimsə var ya da nə desəm, mən deyirəm ki, uşaq, şəxsiyyətə, şəxsiyyətə toxunmuruq. Yəni hətta bu indi bacın və hatam haqqında verdiyim məlumatdır. Mənim üçün belə bir stressdə böyük bir şeydi ki mən bundan keçdim və bunaqla danışa bildim. Bu normal bir şeydir. Hər hər kəs, hər kəsin ailəsi fərqlidir, hər kəsin həyatında baş verənlər fərqlidir. Heç bir detalları varmadan sadəcə nə onunla danışım, mən bu birləsinə danışım. Çox sağ ol açıq olduğun üçün. Mən amma başa düşürəm nə üçün onlar sənin bu sualları verir. İstər istəməz mən də bir izləyici kimi ə, Əvvəla mən də yumoristik rolliqlar çəkdiyim üçün çox əla başa düşürəm. Bu artıq heç bir sirr deyil ki, yumurda olan insanlar hamısı hansısa bir travmalar keçirib, o böyük də olmasa, hansı bir psixoloji ə, çətinliklər, travma deməyək, çətinliklər keçib və ə, uşaqlıqdan yumor onların müdafiə mexanizmi kimi ə, işlənilib. İstər istəməs biz bunu seçmirik. Heç kim bir gün oturub demir ki, mən indi gülməli bir roliklar çəkəcəm. Bəlkə bəzi insanlar deyir, amma əslində elə olmur. O içdən gəlir. Sən özün də anlamırsan nəyə görəsən ə bunları eləyirsən, niyə görə hamısını güldürürsən, o kampaniyada olanda hamısının keyfini qaldırırsan, səndən aslı olmayaraq etdin bir işlərdir. Sən rolliklərə baxanda birinci başa düşürəm ki, okey. Sənin çəkdin rolliklər çox ə, paylaşımlı olsun deyə ə, ə, tema elə bir tema olmalıdır ki, elə bir ə, və mə bunu olmalı idi ki, rolika çox insan ona onu, onu anlasın və özləri özlərini görsünlər o bucaq o, o postlarda. Tanış göstərdiyimiz vəziyyət onlara tanış olsun. Onlar da öz o vəziyyətdə olublar vəsailə. O necə deyirlər, hansı bir meqamlara toxunur və maraq yaradır və sən gülürsən, göndərirsən, paylaşırsan dostuna falan. Amma Bəzi rollikləri birbaşa da yaşadığın ə, məqamları ə, öz içəridən keçirib psixoloq olaraq çıxarıb gülüb göstərirsən, o da bir ə, terapiya kimi ə, bir şeydir. Və ya ə, ştampavat eləyirsən ki, okey, bu hamısında olur, mən də bunu ə bunu eləyəcəm. Sən rolliklər var, riyllərə baxanda bu əlaqələr haqqındadır. Yəni şəxsi əlaqələr, ə, hansısa bir iki insanın arasında olan sevgi, məhəbbət, dava, ə, nə bilim müharibə, ex, razvod, belə-belə bir məzmunları var. Onu biraz açıqlasa. Sən onu onlar doğrudan da sənin başa gələn bir əhvalatlardı, yoxsa onlar sadəcə olaraq bir ssenari. 50-50 dəvirdim, 50-50. Bəziləri də həqiqətən başıma gələn şeylər idi və bunu artıq ə, öz üzərimdə işl işləyib və kütləyə danışa biləcəyim deyə Hı -hı. çəkiləm paylaşım və danışıram. Bəziləri isə ətrafımda yüzlərlə insan olduğu görə, yüzlərlə fərqli hekayələri eşitmə görə onlardan eşitləyəndir. Çəkdim bəzi roliklər insanlarda qıcıq yaradır. Bunun Hı -hı. da tək səbəbi bundur ki, bunlar o insanlar həqiqət özləri öz həyatında bunu yaşayıblar. Yəni əgər sabah kimisə saçını qırmızı boyadıbsa və mən onu görməsəm, görmüşəmsə, bu məndə heç bir emosiya yaratmırsa, deməli mənə OK-dir. Amma kimisə reaksiya verib deyir, deyirsə ki, eee nəyə görə sən girib saçını qırmızı boyamısan, bunu niyə elədin? Deməli bu insanda bu qıcıq yaradır. Hı -hı. Onun kimi də mən çəkdiyim rolliklər, yumoristik rolliklərin hamısı ondan irəli gəlir ki, mən bu həyat ya öz həyatımda bunu yaşamışam, ya digərlərin həyatında bunu görmüşəm və bunu ötürürəm gülməli formada, insanlara çatdırmağa ki, bu gündəmlidir də, yəni bu onsuz da baş verir. Hətta hətta nə olurdu ki, reklam inteqrasiyalarında bu sevgili söhbətini <gülüyor> <gülüyor> yoldaş və sevgili söhbətini inteqrasiya eləmək istədim, heç kim razı olmadı. <laughs> bizim brendimizə yaraşmır. Ha, hə, biz o bizim brendlərimiz. Biz eləyirik, ailə dəyərləri bu axirəllikdir. Niyə bununla qaçaq ki? Yəni əgər kimsə indi bunu yumor yolu ilə ötürüb çatdıra bilirsənsə cəmata, gəl bunu çatdıraq da. Yəni ə, bəlkə də düzgün deyil, ə, reklam inteqrasiyasında bunu eləməyə, çünki brendlər buna hazır deyillər. Onların bir imici var, başa düşməyəm. Amma adi həyatda əgər mən bunu çəkirəmsə, bu mənim şəxsi fikrimdir, şəxsi səhifəmdir. Sən məni izləməyə bilərsən belə mənə dəstək ola bilərsən. Bu də sənin şəxsi qərarın. Amma mən müncəkirəm, sizə deməli bunu hardası görmüşəm də. Yəni yaşamsın. bu yaşanır. Boşanmalar da var, aldatılmalar da var, xəyanətlər də var, hər bir şey də var. Ona görə də bunu görüb səhifəmdə, mənim səhifəm olsun, fərqli adamın səhifəsində görüb sizin içiniz içinizdə nəsi bir qıcıq ya da nəsi bir emosiya yaranırsa, deməli sizin nəsindir. içinizdə nəsi də var. Həll olunmamış nəsi də var içinizdə. Hı -hı. Okey, e X-lara çoxlu mes ismaqlar, mesajlar, ismailçılar, mesajlar gedir. Onu istəyirəm bilmək, mənə o maraqlıdır. Bunlar birbaşa da, da X-larına, sənin X-larına gedir, yoxsa bu bu 50-50-nin obrisi 50%, -50, 50 olan yoxdur. Mənim X-lərimə çatan mesajlar da var, əlbəttə ki, var. Bir müddət fikirləşirdim ki, yəqin o olur ay e, sən Kimsə ilə dalaşdın, qaçırsan səraz başdırırsan statusda paylaşma. Hə -hə. Ay belə oldu, belə oldu, mən bir rəfiqəm var. O, yəni elə-şelə də, litr də, süper də. Hə -hə. Kimsə ilə dalaşdı, səraz WhatsApp statusla başa düşmələr ki, nəsə onun həyatında baş verib. Var, var. X-lərəmə göndərdiyim salamlar var orada, mesajlar var. Amma burada da deyirdim ki, 50-50 idi bunların hamısı. Yəni də Səndə deyən kimi mən insanlara, ümumiyyətlə insanlara yaxşı başa düşürəm, insanları yaxşı hiss edirəm və insanları yaxşı quladışım. İnsanlar olur kim kim çox danışır, kim çox quladışır. Mən daha çox qulağasən insanam və çoxlu insanlara qulağasdığıma görə çoxlu məlumatlarımdır. Və bunu da heç kimə xətinə demədən, heç kimə açıqlamadan, heç nələmədən öz səhifəmdə istifadə edirəm. Birincisi, çünki bu çoxlu adama gedib çatıb və təsir edəcək bir şeydir buda bir <laughs> strateji adır. Bunu kimsə də çatdırıram. Amma insanlar və hansı bir yolda nə şeydə öyrədib gözə çıxa bilərsəm, mən buna razıyam. <laughs> Əlbəttə ki, pis şeylərə yox. Bu bunu mən tamamilə yaxşı baxmıram. Alkoqol içki dəvidir, siqaretlər də filan, yəni bunu yeməklərdir, bəzi yeməklər olur də hansılar ki, sən bilirsən ki, sən sağlamlığa ziyan verir. Bunları maksimal dərəcə səhifəmdə yaxşıdırmışam. Yəni yoxdur içki ilə çox az, yəni e, reklam ümumiyyətlə içki reklamı yoxdur Hı. səhifəmdə. Heç nə şey olur çünki hər də şeylərinin ümumiyyətlə içki içən insan deyim və kütləyə də onu ötürmək istəmirəm. E, baxıram bəzi vaynadaran səhifələrinin onlarda e, postları və yazılar güclü məna daşımır. Çox rahatdır. Yəni baxdın, çıxdı getdi. Bundan da yan adi həyatdan, evdə baş verənlərdən, ay anan seltizən prisosdur evi bu yan belə şeylər e var deyə. Amma mən daha ağır yumur deyə bilə. Ağır yumur istifadələri cəmiətə görə nə səədə, daha hətta yumurundan belə nə səədə örgədə bilirəmsə, nə qədər çatdıra bilirəmsə, nə xoş mənim. Hmm. Hə bəzi insanlar başa düşür, bəziləri yox, amma yenə də nə xoş mənim. <laughs> mən əsas öz missiyamı yerinə yetirirəm. Ki okay, mən yenə də qaydıram öz söhbətimə. Ayrılıqlar filan Sənin həyatında ağır itki, insan itkisi, yəni ölümdürəm, kimisə çox sevmisən, dəyər vermisən, bu insan xəyanət edib, etibarını sındırıb, çıxıb gedib. Belə bir anlar olub. Yəni bu haqqda çoxlu illər olur, ona görə soruşuram. Xəyanət yox olmayıb, amma etibar olub. Yəni eee insan olur həyatında ona İçəznəçərsən, heç kimə danışmadığın danışırsan, yaxın Hı. yaxın olursan, e, sirlərini bölüşürsən və bir müddətdən sonra bu insanların böyük bir problemidir. Sən birinə su süzürsənsə, sürsən, sürsən, sən ürəyimdə ayda çox sağ ol, təşəkkürlüyəm. Sən necə yaxşı insansansan, belə başla. Sonram sağ ol. Sonram heç bir reaksiya yoxdur. Sonram deyirlər, niyə sum süzmürsən? Hı adiləşir. Bax, bizim insanların problemi odur ki, biz insanlar hər şeyi adiləşdiririk. İstifadəçilik. İstifadəçisiz. Bir müddətdən sonra belə bir şeyə çıxır ki, mən həvdlən elə vəziyyət gəlir ki, yaxın dostlarına belə bunu yadına salıram ki, mən bunu eləmirəm ki, sən bu adi bir şeydir. Mən bunu eləyirəm ki, çünki biz yaxınıq səninlə. Sən mənim dostumsan, sən mənə yaxınsən, sənə dəyər verirəm elə. Elə qəbul eləmə ki, mən bunu hamı üçün edirəm. Yəni səni, yəni demirəm ki, bütün gün oturmə, səcdə, iktidə ilə, ya da səcdəyə düş ki, ay, cavabətən gözəl insan yoxdur, yox, elə bir söhbət yoxdur. Sadəcə də evlə yetirməyin. Bir insan sizə yaxşılıq edirsə, bir insan sizi dəyər verirsə, sizin qayğınızsa qalırsa, sizə yardımçı olursa, bunu bir məddədən sonra olmuş kimi qəbul eləyin. Elə bir ingiliscə yaxşıdır, for granted qəbul eləməndə. Belə də olmalı diye qəbul eləyin. Buna görə də bəli, etibar etibarını qıran. Qıran Çox yaxın insanlar olub etimadımı qıran? Hı -hı. Çünki adətən yaxın insanlar. Çox yaxın insanlar olub, yəni etimadımı qıran elə bir yaxın insandır ki, hətta bəlkə utanaram bunu səsləndirmək və səsləndirməyəcəm, amma çox yaxın insanlar etimadımı qırıb deyə, eee, çox vaxtı bəlkə də yumor olan real sətirim xəyanətlə bağlı bu etibarsızdırma bağlı. Onları yadıma salıram, təzədən onları yaşayıram, amma onların hamısını buraxdığıma görə artıq bu məsələyə belə yumur tərəfindən hə, o terapiyadır da, sən onu çıxara bilirsən, elbettə, yumur tərəfindən içindən çıxarırsan. Bəlkə də ona səncə deyirsən, insanları həyatıma çox tez buraxmıram, bir neçə ildən sonra yavaş-yavaş. Bu ondan elbettə ondan, ondan belə... qaynaqlanır, çünki səbət ondan getmir ki, kimsəyəndə qorxursan və yenə də sənin etvanını sındıra bilər. Sadəcə sən özünə dəyər verməyə başlayırsan. Başa düşən ki, artıq qapıları hər kəs açmaq lazım deyil. Sənin şəxsinsən, sənin şəxsindir. Əgər bunu 3 nəfər bilirsə, yetəvlidir. 13 nəfər bunu bilməli deyil. Yəni 3 nəfər onu sə bilir, sənin də nəsə problemi olanda geyib o 3 nəfərinə müzakirə edirsən və məsələni həll edirsən. Amma təzədən bunu 13 nəfərə danış, danış, danış. Nə qədər çox adamə ümumiyyətlə Ən yaxşı strategiyalardan biridir. Məsələn, bir mağazaya gəlib ətir seçirsən. Bəzi insanlar var, 15 nətetir seçir, son beybə. Şəhər mağazanızda heç nə yoxdur, özün üçün-üçün tapın. 15 nətetri qoxlayandan sonra əlbəttə keçin seçə bilməyəcəksən. 3 dənə seçim götür. Bir vaxt 3 dənə arasından seçim eləmirəm, bir vaxt 15 dənə arasından seçim. Həmçinin də 10 kimdir. Bir insan problemə düşür, ə, başlayır gedir 1-1, 1-1, 1-1, yaxından, uzaqdan hamını hamıya danışır. Hamı da sənin fərqli fikirlərdə deyir, axı çünki insanların fikirləri fərqlidir qalırsan belə o oh, problemin həll olunmadı. Daha da çox e, yük altına düşünsən və problemin həll olunmur. Ona görə nə qədər az insansan, nə qədər balaca bir kütlə deməsdim, circle o qədərdir. Xrup o qədər də yaxşıdır. Dairə o qədər də yaxşıdır. Bu mövzunu mövzu ilə davam eləmək istəyirəm. Qarşılıqlı sevgi olubmu? Lap fikrə yetdim, qarşılıqlı sevgi olub, <laughs> olub olmuyor? A olub-olub universitet vaxtı. Universitet vaxtı olub. Universitet vaxtı olub. Bəli, yaddamdadır. Həmin xanımın ad gününə getmişdim və <laughs> rəqs eləyəndə ona belə olur, belə şreykdə kişinin gözlərinə <laughs> belə baxırdım. Olub. Sadəcə burada da ə, sosial bərabərsizlikdən danışa bilərəm. Həmin xanım mühüm dövlət işçinin bir qızı idi və ə tam qarşılıqsız deməzdim amma o insan da çox yaxşı başa düşürdü ki mən məndən nəsib bir ə, təklif gəlsə ya da bir, bu məsələni daha da dərinləşdirmək istəsək onun ailəsi tərəfindən yox cavabı gələcək deyə çünki ə, orada sosial Bəlk, çox çox fürsət idi, evet, bəli. Ona görə də o hə, olub, olub qarşılıqlı sevdi. İndi va, indi yatmacaq ki, belə bir məsələ olub. Səyahət haqqında biraz danışaq. Sən səyahət, <laughs> səyahət, səyahət <laughs> etməyi çox sevirsən. Mən səyahət sevən çox insan görəndə istər istəməz ağlımda belə sual yaranır. Səyahəti sevən insanlar bir qrup insanların bir qrupu Səyahətlərdə yeni yerlər, məkanlar, ölkələr, mədəniyyət kəşf etmək, yeni emosiyalar yaşamaq bunun üçün səyahət edirlər. Bir qrupda insanlar var ki, mən görürəm hər zaman səyahət edirlər və fikirləşirəm ki, o qrup insanlar burda öz həyatlarında olan problemlər, nasazlıqlar, çətinliklər onların onlardan bir net bir neçə zaman, bir zaman ə, qaçırlar elə bir o o cürə. Sən üçün səyahət hansı, sən hansı qrupla, qrupa qrupa aid isən. İlkincə onu demək istəyirəm ki, bu qaçmaq məsələsində əgər insan öz özündən qaçırsa, heç yerə qaçmır deməli. Çünki hara hara getmirsən, özlə aparırsan. Ə, problem məkanda, digər insanlarda və ə, sənin hal-hazırda başına gələn məsələ deyil, problem səndədir. Yəni sən onsuz da bu problemi öz içində həll olunmamış istərsən Kitay apar, istərsən Antarktida, onsuz da özünə aparırsan. Hı. Və bu problem səninlə bir yerdə gedir. Söhbət yer dəyişmədən getmir. Eee, burada olaraq da sən o problemini həll edə bilərsən. Əgər həll edə bilmirsənsə, sən bunu dünyanın ən uca yerində də həll edə bilməyəcəksən. Ona görə ikinci variant mənim üçün avtomatik yox yoxdur. Elə bir şey, mən elə bir şey eləmirəm. Əgər mən problem ə recharge, pirazagruzka başqa şeydir. Yorulursan, işləyirsən, layihələr olur və sən başa düşürsən ki, sən yorulmusan, sən gedib baş məni və dincəlləşdirməlisən. Bu başqa məsələdir. Amma insanlar var ki, məsəl üçün, elə həmen xəyanətlə üzləşirlər, ya da boşanıblar, ya da nə bilim, kimsən etiriblər, çıxıb gedirlər başqa yerə. Bu həll olunmur. Səhiyyət bunu qay onsuz da ora o O problemini aparırsan. O problemini ondan sonra burada həll elə və rahat başlan, rahat qəlbinlə get orun. Mən ə, yeni evlər kəşf etmək üçün, yeni gözəlliklər görmək üçün, motivasiya almaq üçün, ə, yeni kontent yaratmaq üçün, qayıdıb işdə daha enerjili işləmək, daha gülərüz olmaq üçün, dostlarıma bu enerjini ötürmək, bu təcrübəni ötürmək üçün onun üçün hamısını edirəm. Yəni bəzi insanlar var, gedirlər səyahət etməyə, yalnız bloglar üçün Məncə, bunu, mən sin bu, bloqunda bunu, nə deməyim, hansı ölkəni seçəm, bu Instagram-la ölkəmdə bloqunda bunu göstərim. Məndə elə şey yox. Mən bu vaxta görə heç bir travel şirkətindən işlənməmişəm, təklifələr olsa belə, çünki onlardan gələn təkliflər məni maraqlı deyil. Yəni standart Dubay, İstanbul, Dubay, İstanbul bu məni maraqlı deyil. Ə Haralə getmək istəyirsiniz? Sənin siyahı, siyahın var hansı bir? Ə, bir? Mən hər zaman mənə müraciət edənə deyirəm, mən ə, ümumiyyətlə ancaq səyahətləri bir də dəyər qulluğunu highlight edirəm səhifəmdə və deyirəm ki, bir dənə də keçin o highlightıma baxın, haralarda olmuşam və yekəxanlıq deyil. Tamamilə bu burada yekəxanlıq heç bir şey deyil. Prosta məsələ o sadəcə məsələ ondadır ki, ə, sən həyatında özünə qoyduğun prioritetlər bilirsən və bilirsən həyatını necə davam elədirsən. Əgər sən kimi sədə görə və nə sədə görə özünü tapdalayıb prioritetlərini əssən, səbəb səni də səcə. Yenə də bax, qaydaxo restoran məsələlərinə sənə deyirlər salam, yeni minimum çıxıbisi menyunu dadmağa dəvət edir. Mən özüm ma restorana gəlib pul verib onu dada bilmərəm ki, mənasız bir şeydir. Yəni bu belə təkliflərin gəlməsi düzgün deyil də, yəni Kiməsə razı ola bilər. Mən heç kimin qınamıram. Təzə mən də elə başlamışam da hansısa İslamana getmişəm elmiş. Sonra başa düşdüm ki, insanlar bunu istifadə edirlər. Kim səni gəbriyirlər ki, bu gün buna razlaş, pulsuz gəlib bizi bir işəmə dötmə. Sabah başqa layihəmizi açacam, sonra pulla dəvət edəyə. Elə şey heç vaxt olmur. Dünyasında elə şey olmur da. Yəni unudun. Ay təzə başlayan bloqerlər, əgər sizə elə təkliflər gəlirsə, aldanmayın. Heç kim soram sizi bir məməm end elmişəm bir böyük qlobal bir brend üçün. Bəyənirdim bu brendi. Elə-belə çəkirdim. Sonra mənə gəldi xanım bloqer dedi ki, uzun illərdir bu sferadadır. Dedi ki, Cavid sən pul istəyirsən deyə bizə heç kim puldan reklam vermək istəmir. Mən başa düşürəm ki, mən tək özüm yox, mən obbisləri də tapdaldıram. Olanı da işinə qarışıram. Ona görə elə şeyləri artıq eləmirəm. Bəyənərəm özüm, özüm alaram, özüm danışmaq istəyirəmsə bu haqqda danışacam. Bunu heç kimə heçin kim dey bilməz. Amma Başa düşürəm ki, kimsə bunu istifadə eləməyə başlayır. Hı. Mən bunu niyə eləməliyəm? Yenə də səyahətlər, səyahətlər möhtəşəm bir şeydir. Nə qədər bacarırsınız, pul yığın, hardansa da kəsin, yeni Zara-dan heçnə yeni sifariş verməyin, amma pulunuzu qoyun qərarı səyahətə. Səyahətdə alınan emosiyalar, səyahətə alan olan enerji, səyahətli gövdülərin həyat ə, təcrübən tamamilə baş, başqadır. Sən dünyanı kəşf edirənsən, sən Elə ürəkdən həvəslə danışıram ki, elə bir həyat səyahətdir. Səyahət möhtəşəm bir şeydir. Yəni ondan gözəl ondan gözəl yəqin bu həyatda ancaq sevgidir. Sevgiyib səyahət sevs kimsəni sevib səyahət etmə ümumiyyətlə, yəni jackpot udmusan elə də həyatda. Və ikinci sualım o, növbəti sualım oydu ki, sevgi haqqındaydı. Elə sənəcə sevgi nədir? Çətin sualdır. Ə, sevgi Sevgi belə bir rusun bir sözvari idi. Sevgi sualla olan bir şey deyil. Yəni sən məni niyə sevirsən deyə səni qaşına görə sevirəm, gözünə görə sevirəm, nə bilim xəssiyyətinə görə sevirəm. Hel, məncə məngə görə elə bir şey deyil. Sevgi sualsızdır. O elə bir histir ki, sənin içində yaranır və ə, Sumir ki bir kinovarı idi, bu vampir haqqında. Orda deməli o verilətinlər insanlara seviləndə bağ yaranır və o heç nədən yaranır. Sadəcə görürsən gözlərinlə çatışırsan, bu tap yaranır. Bu mənim görə o elə bir şeydir. Yəni nə isə də görə sevirsənsə, bir gün o nəsədə itə bilər. Mən send game-ə görə mən sevimisənsə, sabah mən belə game edə bilərəm. Çünki insanlar dəyişkəndir. Xasiyyətlər dəyişməsdə də insanların prioritetləri, insanların həyata baxışları dəyişə bilər. Mən bu gün eee nə bilim hansı bir Yazıçını sev sevmirəm, səs bax onun səbəbləri. Yəni buna görə insanı sevmək lazımdır. İnsanı heç nəyə görə yox, sadəcə o bir hiss adamda yaranır, səni bir-birinə bağlayır və sən o insana görə, eee, kompromislərə getməyə hazırsan. Özünü dəyişməyə, eee, baxışlarını dəyişməyə. Əgər elə eləməlsən ki bu sözü ən sevdiyim sözlərdən biridir. İstənilən münasibətlər iki tərəfli yolda. Dostluqdur, sevgidir, ailə münasibətləridir. O yolu tək adam gedə bilməz. Hı -hı. Mən gedə bilərəm 5 addım, 10 addım. Əgər qarşınım 1 addım almırsa, o ya, mən özümə əzab verən deyiləm. Sevgi heç kimə əzab verməli deyil. Hı -hı. Sevgi heç kəsə əziyyət verməli deyil. Əgər biri sənə əzab, əziyyət verirsə, ondan qaçmaq lazımdır. Qurban sevgiyə qurban Bəli. vermək lazımdır, yoxsa yox. Əgər lazımdırsa, nəyi qurban vermək olar? Ə, vaxtını. Məsəl üçün ə, bu demə nə məsələdir. Çam ki, sən birinə münasibətə deyilsən və dostlarınla görüşürsən, ə, restoranlara gedirsən, publara gedirsən, PlayStation oynursan, fərqli. Amma sən hal-hazırda bir sevdiyin insan var və sən o vaxtını ona qurban verə bilərsən. Əgər sən sevginin olmadığı öncə həftənin 7 günü Orda gəzirdin, burada gəzirdin. O o vaxtını qurban verib sevdiyin insana keçib edə bilərsən. Əgər sənin sevdiyin insan restoranda yox, bulvarda gəzməyi xoşlayırsan, ona onu qurban vermək olar. Yəni hı hı. qlobal hı hı. bir şeylə, xasiyyət dəyişimləndi yox. Mən yenə də deyirəm, prioritetlərin heç kimə görə dəyişmək lazım deyil. Əgər sənin insan sevirsə, sənin prioritetlərinə görə qəbul eləyəcək. Orada xırdalıqlar var. Xırdalıqları dəyişməyə həmişə olar. Əgər bir insan gəlib sənə deyirsə, səni bunu tam əsaslandırırsa, nəyə görə bu səhv və ya düzdürsə və sən başa düşülsən ki, məntiqlə bu dediyin söz doğrudur, sən dəyişə bilərsən. Amma boş-boşuna kimsə səni deyirsə, o adamla məndə mən heç bir hekayə baş verib həyatımda. Sən niyə bu qızı follu eləyirsən? Mən bunu bəyənmirəm. Hansı səbəblə bəyənmirsən? Xoşuma gəlmir. Niyə xoşva gəlmir? Xoşuma gəlmirdə, xoşuma gəlmir də mənim üçün cavab deyil. Əsaslanmalıdır. Nə görə? Bəlkə sən mənə elə bir informasiya verəcəksən. Əsaslanmış. Qeybət yox. Əsaslanmış informasiya verəcəksən ki, doğrudur. Bu insandan belə şey eləmək lazımdır. Ən xoşuma gəlməyən bir şeydir. Məsələn, biz səninlə dostuq. Mən gəlib sənə deyirəm ki, ay xanım, flan kes yaxşı adam deyil. Nə görə? Çünki bax mənə görə mənə, mənə qarşı belə bir hərəkət edib. Sən deyəsən ki, eşməyə qarşı eləməyib ki, mən qarşı elibsənə qarşı deyəcədim. Mən sənə gəlib məsləhət verirəmsə, sən yenə məsləhəti mənim ucuslaşdırırsansan. Mən, mən sənə demirəm həmin moment fırran o insandan sil çıxın keçin. Yox, sadəcə səni xəbərdar edirəm ki, bilki sən başa gələ bilər. Ona görə də əgər kimsə gəlib mənə deyirsə ki, buna görə ən fəlakət bir şey mənə görə ananla danışmı evdə mümkün olmayan bir şeydə ya yəni, hele bir şey o deməkdür ki kimsin mənim uşağıdır ya da anasını mən hele şey sadəcə bu dəyərlər var axı. Əlbəttə bu. Onu, onu tapdalayıb tapdalayıb keçmək olmaz bundan. Ona görə də boşanmaların sayı dayanmadın. Artı gündən-gündə nə qədər boşanmalar var. İnsanlar bir-birlərinə görə kompromisə getmək istəmirlər. Xırda şeyləri qurban vermək istəmirlər. Mən elə mən başqa mənim başqa bir versiyam da var o haqqda. Bizdə insanlar bir-birinə mən Əla fikirləşirəm ki, insanlar bir-birini yaşamadılarsa, bir neçə müddət evli olmadan bir-birlərini tanımasa, sən evlilikə başvurduqda bu bir lotareya kimiydi də. Çox çətindi. Çox çətindi. Ona görə bizim dəyərlərimiz, dəyərlərimiz də cətimiz, bir-birindən fərqli olduğuna görə, ona görə də mən sayı çoxdu. Qabaq yox idi hamısı. Gördü, mən bəxtimi belə gətirdim. İndi heç kim istəmir, i̇stəmir. ki, bəxtə elə gətirsən. Hammı sevgi, sev, sevilməli olmaq istəyir, hammı xoşbəxt olmaq istəyir, ona görə artır. Məncə əgər başqa cür olsaydı, azalardı. Bu boşan boşanmaların sayı Ə, olduqca çox sualım var, vaxtımız amma yoxdur. Soruşmaq istəyirəm ki, sənin hansısa bir həyatla bağlı planların var? Özümün xoşu gəlmir bu sözü sualdan. Mənə verəndə çox qıcıq oluram. Çünki hal-hazırda heç bir planım yoxdur, amma səndən soruşmaq istəyirəm. Planlarım var. Ümumiyyətlə keçmişi keçmişlə yaşamaq lazım deyil keçmişdən dərs götürüb ə, davam eləmək lazımdır. Gələcəyi ayın ne, necə olacaq? Ə, mən bunu eləsəm belə olacaq. Onunla da özünü yormaq lazım deyil. Bugünkü həyatından, yaşadığın həyatından sabahkı günü necə görmək istəsənsə, elə davam eləmək lazımdır. Yəni əgər sən bilirsən ki, sabah mən bu ipotekanı götürüb 10 ildən sonra xoşbəxt olacağamsa, bunu elə ama fikirləşmə ki Aida mən görəsən indi ipotekanı götürsəm 10 ildən sonra mən o pulu ödəyəcəm. Onu artıq elə fikirləmin həyata hansı bir işə başlayırsansa 50% qoş tutmayacam. Yəni burada hər şeyi həmişə şey pozitivlə. Hı -hı. Nə qədər pozitiv dünyaya baxsan, o qədər də pozitiv səninə gələcək. Kainat belə işləyir. Bu standartdır. Bumirank bumirank sistemini Sistem. işlədir. Planlarım var qlobala qoyduğum məqsədlər var və bu məqsədləri çatmaq üçün mən artıq bugündən, bu gündən bu saatdan işləyirəm. Böyüşə bilərsən bizə o maraqlıdır. <laughs> <laughs> Nə eləmə? Məsələn, bloqla, gəl əlimdə. Neytral olan. Neytral olaraq bloqda əlbəttə ki, ilk hədəflərimdən biri ə, qlobala çıxmaqdır. A. Qlo çünki nəyə görə qlobala? Nəyə görə? Ona görə ki, Azərbaycan da çox bu sahə çox balacıdır. Sahə çox balacıdır və Ə, təklif olunan insanlar çoxdur. Gündən-gündən də bu artır. Eee və hər şey bir-birinə çox bənzəməyə başlayır. Çox ştamplaşır, çox şey edir. Məsələn, bu dəyərlərdən danışmıram. Mən başqa şeylərdən danışım. Bir nəfər bir şey alır, 10 nəfər bundan sonra eyni şeyi alır. Heç kim fikirləşmir ki, mənim bloqumun qabağa getməsi üçün mənə dəysin lazımdır. Ya da Canon kamera mən lazım deyil. Yəni bunu səhifəmdə olmasa məndə yoxdur o. Mən bloqum irəli gedir də, yəni qabağa gedir də şükür Allah. Taxta vururam, heç nə dəyişmir axı. Yəni daha çox globallaşmaq istəyirəm. Ona görə çalışıram ingilisin dilində daha çox. İndi hmm. altı yazlar hə. ingilisin dilində eləyim. Məsələn bu yaxında video paylaşmışıq kollabla. 10 milyon. 11 milyon. <laughs> 11, <milyonlar. gülüyor> 11 milyon artıq. 1 milyon. <laughs> mən orada mənim tələblərinin biri idi ki, alt yazısı ingilisində olsun. Dem ki, tam əminlinlik var ki, bu video tutacaq, yox idi. Hı -hı. Amma istədim ki, o ingilisində olsun. Videoda ümumiyyətlə səssizdir. Yəni orada ancaq emosiyalar və tutdu da. 11 milyon baxış. Hı -hı. Yəni indi mən ə, 11 milyon xarici izləyici məni görsə, mən indidən səhifəmi ingilisinə çevirsəm, Hı -hı. Olar, mən səhifəmi qaçıb getməyəcəyəm. Çünki biz bilirik ki, oradan gələn izləyicilər bizim izləyicilər deyil və onlar bizə daha lazım da yoxsa yox. Bir az sual altındır. Amma mən indi indidən başlatsam səhifəmdə artıq ingiliscə danışmağa, bəlkə sabahkı videomda 11 milyon tutacaq. Ona görə səhifəmi daha çox qloballaşdırmaq istəyirəm, daha çox qlobal tərəfdaşlıqları artıq imza atmaq istəyirəm ki, daha çox qlobal Azərbaycanda olan qlobal brendlərlə işləmək yox. Yəni o variant deyil keçmişik, alınmır, işləmir. Daha çox istəyirəm qlobaldan təkliflər gəlsin və qlobal təkliflər daha çox olsun. Uğurlar, nə deyim, uğurlar. Çox sağ olun, çox sağ olun. Vaxtımız bitdi, bu qədər idi. Suallarımın çoxu qaldı həmişəki kimi. Ondan sonra görüşəndə başqa bir yerdə oturub söhbət eləyəri. Təşəkkür edirəm. Əziz izləyicilər, kimki axıra qədər baxdı, çox xahiş eləyirəm. Gördüyünüz o kalakolçik, nə bilim indi qoyacaq ana maşallah nəzər orada deyəcək patdişsiz təqib edin kanala abunə olun bir-birinizə göndərin paylaşın ə, maraqlı söhbətlərə daha çox insanlar baxsın də və abim. Cavid bayramlıya Instagramda ə, ə, abunə olun tanımırdınızsa gedib baxa bilərsiniz maraqlı rolikləri var mənə çox sağol demək istəyirəm ki dəvət elədiyin üçün bu maraqlı layihədə mən də yer aldım İnşallah. Hər ikimizinə uğurlar, daha bol olsun. Səsimiz daha yuxarılardan gəlsin. İnşallah. <laughs> Baxıb oldu, olmadı, paylaşım oldu, vacibdir. Əsas odur ki, marağlı səndə oturdum, söhbət elədim. Çox təşəkkür edirəm, vaxtımı aldı. Xoşdur, xoşdur. Xo Sağ olun. Sağ olun.